Salam değerli hanımefendilerim, her birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən siyasi blogger Qabil Türkoğlu sizlərlə canlı yayımdayam. Değerli hanımefendilerim, değerli soydaşlarım, İlham Əliyevin, necə deyərlər, bu yalancı Qarabağ zəfərinin hər gün biraz daha poxa çıxmaqdan deməli, məşhurdur, yəni poxa çıxır bu Qarabağ zəfərinin. Bugün də, dünən də, hər gün türlü-türlü qarşımıza hadisələr çıxır ki, onu deməyə əsas verir ki, ən geri zəkalı, bu zəfər, cəfərə inanan ən geri zəkalı insan da artıq inanmır bu yalancı zəfərə. Yalancı zəfərə inanmır. Dəyərli vətənim, dəyərli soydaşlarım, bircə dəqiqə deməli, Zəki bəy, mən istəyirəm efirə qoşam. Zəki bəy. Zəki bəy efirə qoşam. Zəki bəyi, Zəki bəy. Bir necə kəlmə danışsın. Mən burada bir problem var. Onu həll edeyim. mən bir problem var. Onu həll edeyim. Gəlim. Deməli, dəyərli həmvətənlərim, bana görə vəfadan. Zəki bəy, necəsiz? Ay Zəki bəy, nə tərsiz? Yaman əşkəyəm. Ay üst, ay Allah şəfa versin. Allah şəfa versin. Ya nə oldu? Niyə xəstələndin? İki gördüm ha bu qoyub gəlməmiş. Canlı yayımdayıq. Bir neçə kəlmə demək istəyirdim. O barədə zəng eləmişdim. Çünki bir salam sağ ol elə mən də baxım bu uşağın dişini çıxardılar. Çıxardıb qurtardılar mı? Bir salam sağ ol tamaşaçılarına. Dəyərlə, çox güman ki, birinci gündən Zəki bəy, birinci gündən necə deyərlər, yanımızda olacaq, hələ ki, bir balıca su yox deyək. Buyurun, Zəki bəy. Yəni, onu deyərdim ki, həqiqətən də biz gəli hər birimiz fikirləşməliyik ki, bu bəla, bu dərd, bu sərdən canımızı qutarmaq üçün. Bu barədə hər bir kəs yəni dərindən fikirləşməlidir ki, neynəməliyik? Mazir hakimiyyətinin yəni ətrafında, yanında hamı yığılıb olmalıdır ki, yəni bu dərddən, bəladan qutarmaq üçün. Çünki o qədər dərdimiz var ki, xalqımızın. İnandırım sizi ki, adam belə şok vəziyyətində olur da, istəyir səhiyyə olsun, istəyir məktəb olsun, istəyir hər bir yer olsun, istəyir necə deyərlər, idarə işi olsun, ya biznes işi olsun, hər bir işdə, hər bir işdə uşaq pulu olsun, xəstəlik olsun. Nədən istəyirsiniz biz danışsaq da bu qutarasıdır? Bunları bərpa eləmək lazım, bunları düzətmək lazımdır, həyata keçirtmək lazımdır. Bunların üzərində mükəmməl işləmək lazımdır. Hər bir Azərbaycanın vətən oğlu, vətən qızı bu işdə öz əlini, öz qüvvəsini, öz səyini, öz işini göstərməlidir. Çünki elə bir düşmən bizim üstümüzdədir ki, elə bir sistem üzrə bizim üstümüzdə iş aparırlar bunlar axırıncı bu 10 il ərzində. İnanın ki, bizi qırıb məhv etmək üzrə iş aparırlar bunlar. Bizi məhv etmək üzrə, həqiqi mənada ya. Yəni ki, bunu dedikcə sözlə deyiləsidir. Ona görə də hər bir kəs mübarizə üçün hazırlaşmalıdır ki, bax bu rejimi, bu qurulan sistemi hamısını sındırıb, məhv edib, təmiz Azərbaycan milli təfəkkür konsepsiyası əsasında dövlətimizi biz bərpa etməliyik. Yəni, ulu babalarımızdan, ulu əcdadlarımızdan qalmış miras bizə Azərbaycanı bərpa etməliyik. Hər bir kəs əlini daşın üstünə qoymalıdır ki biz birlikdə heç kim yemək axtarmasın. Dəmir dümür heç kim axtarmasın ki, çörək pulu qazanmasın. Qul bazarında gedib işləməsin. Yəni ki, səhiyyəmizi bərpa etməlidir, düzətməliyik. Hərbi sistemimizi, qazilərimiz dilənməsin, şəhid ailələri çox gözəl yaşasın. Onlar çünki həqiqətən də elə bir evlatlar yetişdiriblər ki, o evlatlar bu məkanın, bu torpağı qanla yub bizə bəxşiş, qəhrəmanlıq, igidlik, cəngavərlik yəni uğurunu bizə bəxş ediblər, başımızı ucaldıblar. Bunu başa düşmək lazımdır, hər bir kəs bunu anlamalıdır. Yəni bu elə bir sistem içindəyir ki, bu sistemi sındırıb məhv etmək lazımdır. Bunun üçün də hər bir kəs, hər bir kəs dərindən düşünməlidir. Ki həqiqətən biz bu alçaq düşmənə qarşı, yəni ki bizim məhv etmək istəyən bu düşmənə qarşı biz hər birimiz mübarizə aparmalıdır. Bunun üçün də hər bir kəsi əlini daşın altına qoymalıdır. Mübarizəyə, mazir hakimiyyətin ətrafında, bütün mübariz insanların ətrafında.
Bütün yani ki bu sisteme karşı mübarizə aparmağa hamı qalxmalı. Bu oğlum ölüm savaşı kimi bir şey. Həqiqətən. Çünkü burada böyük oyuncuların da marağı var ki, yani ki bizim xalqımızı sındırsınlar. Burada da onların əli var. Əlbət ki var. Yani bunu başa düşmək lazımdır. Ama biz elə bir sistem qurmalıyıq ki hamı bizlə hesablaşsın. Həm regional siyasətində, həm qlobal siyasətdə Azərbaycan öz sözünü deyə bilsin. İstəyir o Cənubi Azərbaycan olsun, istəyir o Uzey Azərbaycan olsun. Bizim birliyimizi yaratmaq lazımdır. Bizi tüm bu çətinliklərdən qurtulmaq üçün ancaq bizim öz ixtiyarımızdadır. Çünki bunlar bizim dinisi kodumuzu öyrəniblər. Bunlar Əfrasiyanın dövrünü öyrəniblər, Atillanın dövrünü öyrəniblər, Şah İsmail Xətainin dövrünü öyrəniblər, Nadir Şahın dövrünü öyrəniblər və ona görə Türkiyə bunların düşmənidir. Əsr bütün dünyada qara qüvvənin düşməni Azərbaycandır. Ona görə Azərbaycanı 8 yerə parçalayıblar, 8 yerə. Başa düşün, bizi elə parçalayıblar ki, elə cürbəcür atlar qoyublar ki, bu sözlə deyiləsidir. Ona görə də hamımız mübariz olmalıyıq, hamımız birləşməliyik. İstəyir Rockefeller olsun, Rothschild olsun, bizim tariximizi silmək istəyirlər. Mənə düzgün başa düşün, həqiqətən tariximizi silmək istəyirlər. Ona görə də hamımız bir yerdə olmalıyıq, hamımız bir yumruqda macir hakimiyyətin ətrafında qabilin, Turalın, Mirzəlinin, Elşadın, mənim necə deyərlər, blogerlər, bütün Sevinç xanımın necə deyərlər, Qənimət bəyin, bütün mücadilə edənlərin ətrafında olmalıdır. Ona görə sizin hamınızı qəlbən öpürəm. İnşallah gələn həftə ümidvaram ki, qadın qardaşımla çıxıb müəyyən çox proseslərdən söhbətlər aparacaq. Allah amanət. Sağ olun, sağ olun. Sağ ol, var ol, Zəki bəy. Allah şəfa versin. Çox təşəkkür edirəm. Sağ olun. Dəyərli vətənim, Dəyərli soydaşlarım, Zəki bəy efir qabağı qoşdum, uşağın dişini çıxardılar. Daha da çıxaramadılar. Birinci gün ya ikinci gün həkim çıxardacaq. Söz yox. Deməli, biz indiki uşaqlarda o vaxt tapba tarab sapdan çıxardı. Nəsə, hər nəsə. Deyilən mədənlərim, dəyərli soydaşlarım, deməli, çox önəmli xəbərlər dedim gün orta və 2-3 cümlə ilə hər xəbərimə bir balaca 2-3 cümlə ilə hər xəbərimi təkrar eləmək istəyirəm ki, çünki axşam elə insanlar var, günorta efirlərinə ən çox məmurlar baxır. Məmurlar otaqlarda zadda, kabinetdə zadda oturan məmurlar baxır. Amma deyək ki, axşam efirinə başqa adamlar, yəni daha çox deyək, kasıblar baxır. Və dostlar, mən dün, daha doğrusu xəbərlərimi dedim sizə, deməli, nə xəbərlər baş verdi, nə dəhşətli hadisələr baş verdi, onu sizə dedim. Deməli, Rothschild deyilən insan, daha doğrusu insan demək mümkün deyil ona, o adam dünyanın sahibidir, o adam dünyanın sahibidir, yəni belə götürəndə insandır, amma elə belə insan deyil. Dəyərli vətəndaşlar, Rothschild deməli qərar verdi. 500 milyard dollar İsrailə yardım edildi. Öz vəsaitindən 500 milyard dollar yardım etdi. Yəni trilyonlarla vəsaiti var. Dünyanın bütün bank, bütün sektorlar, hər şey nə görürsünüzsə yekə şey hamısı onundur. Onun olmayanda onu ilə şərikdir. Və dəyərli vətəndaşlar, Rothschild dedi ki, 500 milyard ona görə verirəm ki, yahudilər öz məqsədlərinə çatsın. Yəni, öz istəklərinə, öz məqsədlərinə çatsın. Yahudilər planlarını həyata keçirsin. Baxın, 500 milyard elə belə para deyil. 500 milyard o deməkdir ki, bu puldan İranı da məhv eləyəcəklər. Bəli, biz istəyən şeydir. Bu puldan Erdoğan hökumətdə məhv olmaq iqtidarındadır. Bu pul elə belə pul deyil. Aya, haraya gedirsən, bizim o dilimizdə, ləhcəmizdə var. Bəzən deyilə şirin ləhcəmizdə. Aya, nə şirin ləhcə, nə ləhcə danışırsın. Şirin. Aya, başa düşdüm, ləhcələrimiz şirindir. Naxçıvanın, nə bilim, o birisi bursa. Ancaq, necə deyərlər, deyərlən vətənlər, bəzi bu zırcındırlar ləhcələrimizə o qədər əlavələr yapıblar ki, bəzi bu cındır atalar, o qədər atalar gərəksiz sözlər gətiriblər ki, cır-cındır sözlər. Və dəyərlən vətənlərim, ona görə biz
irəli gedəməyəcək. Kişinin danışığına bax. Danışığına bax ev onu. Dilə bax. Dildə olan o səviyyəyə bax. Baxın. Dünyanın sahibi. In modern Jewish history, and it begins with three words. Dear Lord Rothschild. Dear Lord Rothschild, I have much pleasure in conveying to you, on behalf of His Majesty's government, the following declaration of sympathy with Jewish Zionist aspirations, which has been submitted to and approved by the Cabinet. Why was it that this letter was sent by the Foreign Secretary to your great uncle Walter? It's an interesting question because it was primarily a movement from Eastern Europe. They didn't clarify who was in charge of that movement. And in addition, it was, after all, in Great Britain. So they felt that the Rothschild family should be the one to whom it was addressed. And Walter was Lord Rothschild, and he was a Zionist. And there's really the background reasons. So, Değerli vətənlərim, bu adam dünyanın sahibidir. İlham Əliyevin Erdoğan'ın qorxduğu Soros bunun balaca bir işçisidir. Yəni sadəcə siyasi bu yardım fondları var ki, onun rəhbəridir. Rockefeller deyilən adam hansı ki, dünyanı titrədən neft, nə bilim, qrantı, maqnatı, nə bilim, nəyi. Bunun bir işçisidir, neft üzrə bir işçisidir. O birisi politika üzrə bir pul bıraxan işçisidir. Dünyanın sahibi budur, bu Yahudidir. Bəli, savaşları edən də budur, sülhü gətirən də budur, vəziyyəti dəyişən də budur, xəritələri dəyişən də budur. Deyilən vətənlər. Allah eləməsin ki, bunda olan güc hansısa bir şeyxdə olsun, hansısa bir müsəlmanda olsun, hansısa bir, necə deyərlər, Sistani'də olsun, Xamineyi'də olsun. İnan Allah anamızı ağladarlar. Anamızı ağladarlar. Neysə, dəyərlən vətənlərim, indi isə sizə göstərirəm kimi bu çıxışdan sonra bunun 500 milyard dolar İsrail'inlə ayırdığı puldan sonra Biden nə deyir? Biden'ə sual verirlər ki, siz nə düşünürsünüz? İrana təsir edə bilirsinizmi? Bu elə bir ki, də savaş dayansın, bir atəşkəs olsun, bir tip, nə səhiyyə, o birisi, bu birisi, blokada. Biden qısa və konkret nə deyir? Baş nazir məni eşitmir. Deyir bizim işimizə qarışma. Biden deyir. Dəyərlən vətənlərim, dəyərli soydaşlarım, buyurun baxın. Baxın, buyurun. Baxın. Baş nazir məni eşitmir. Dəyərlən vətənlərim, dəyərli soydaşlarım, bu amillər hamısı bu tək qütblü dünyaya bizi aparan amillərdən biridir. Bu amillər elə belə amillər deyil. Və nəzərə alın ki, Türkiyənin bankları, bütün şey, dəyərlən vətənlərim, Türkiyəyə aid çox şeylər, demək olar ki, 80% hər il 15 milyard təmiz gəlir götürür bu ailə, bu Rockefeller, Rothschild ailəsi. Rockefellerlə Rothschild-i dəyişik salmaq lazım deyil. Rothschild dünyanın sahibidir. Onun işçisi Rockefeller-di. Hansı ki dünyasını dəyişdi, o ailədir. İndi onun davamçıları var, əlbəttə, o ailədir. Dəyərlən vətənlərim, dəyərli soydaşlarım, bütün Türkiyənin, ən çox da Türkiyənin dostlar, havalimanlarından tutun, hər şey Türkiyənin 80% kimindir? Bax, bu Rothschild ailəsinindir. Hər hazırda burada xəbərlər paylaşılır ki, Erdoğanı da takip edir bu ailə, Rothschild ailəsi. Hələ 2015 trilyon dollar. 2009-cu ildə bunun sərvəti qeyd edildi 15 trilyon dollar. 15 trilyon. Trilyon. 15 trilyon dollar. 2009-cu ildə bunun sərvəti bu qədər idi. Dəyərlən vətənlər. 2009-cu ildə. İndiki statistika ilə Allah bilir 100 milyard, 100 trilyondur, 50 trilyondur bilmək olmur.
Dünyanın bütün prezidentlerini bunlar təyin edir. 256 dünyanın ölkəsində Rothschild ailəsinin hər il pul 256 dünya ölkəsi, cəmi 256 devlet var dünyada. Hər bir ölkə bu ailəyə pul ötürür. Yatırımları var, çoxdur. Dünyanın hər bir ölkəsində bunun yatırımları var. Üstəlik Türkiyədə. Türkiyədə bütün hava yollarından tutun, bütün o ən qiymətli nə varsa Türkiyədə ya Rothschild-indir, ya da ki, dəyərlən vətənlərim, bunun şərikidir, şəriki, yəni şərik olduğu, deyək ki, holdingdir, nə bilim nədir. Türkiyə banklarının, limanlarının 80% Rothschild ailəsinə məxsusdur, 20%-nə də şərikdir. Dəyərlən vətənlərim, dəyərli soydaşlarım, 180 milyard dollar Türkiyənin deməli əksər bankları Rothschild ailəsinin səhmində 180 milyard səhmi var Türkiyə banklarında. Yəni elə bir adam deyil bu adam. Bu adam dəhşət adamdır. Hələ bunun adamları prezident gətirir, prezident götürür. Dəyərlən vətən, bu adam gör nə vəziyyət alınıbsa, necə bir vəziyyət ciddiləşibsə, necə vəziyyət ciddiləşiblə, bax Fələstində o boyda savaş gedir. Necə vəziyyət ciddiləşibsə, hamısı deyir ki, dəyərlən vətənlərim, yahudilərə daha çox dəstək vermək lazımdır. Əslində qalsa, mənim fikrimcə, hər iki tərəfə dəstək verilməlidir, xüsusilə Ukraynaya dəstək verilməlidir. Ancaq belə götürəndə, biraz bunu çox xırdalamaq olar, çürütmək olar bu söhbəti. Bu söhbəti çox çürütmək olar. Mən sizə əvvəldən demişdim, bu savaş İranın vurulma savaşıdır. Qardaş, İsrailin ordu büdcəsi 80 milyard dollardır. Bu o deməkdir ki, Rusiyanın ordu büdcəsi 53 milyarddır. Bizcə dəfə deyəsən, 2 dəfə, 3 dəfə 73 milyard olub. O boyda Rusiyanın ordusuna ayrılan puldan çox İsrail ordusuna pul ayrılır. Hələ üstəlik korrupsiyanı nəzərə alsaq, görərsiniz ki, Rusiya ordusuna heç 30 milyard pul xərclənilmir. Dəyərlən vətənlərim, Azərbaycan ordusu, mən günorta dedim, indi də iki cümlə ilə təkrar edeyim ki, əvvəllər İlham Əliyev sinəsini, başını belə cırırdı belə, lezbalıyırdı özünü kameralar qarşısında, biz 8-10 il bundan qabağa qədər, 5-6 il bundan qabağa qədər. İlham Əliyev özünü lezbalıyırdı ki, Azərbaycan ordusunun büdcəsi 3,5 milyard ya 3,5-7 milyard dollardı. O zaman dollar 70 qəpik idi, 72 qəpik idi. Dollardı. Özünü lezbalıyırdı İlham Əliyev. Ermənistan büdcəsindən bizim orduya ayırdığımız pul daha çoxdur. Söz yox, ordu üzərindən pulu yeyirdilər. Ordu üzərindən pulu yeyirdilər. Ordu qapalı məkandı. Onun üzərindən pul yemək olar. Və dəyərlən vətənim, indi dollar gəldi. 1,72 oldu. Yaxşı nə oldu? Xiyar ərib idi. İndi Azərbaycan ordusunun büdcəsi 1,6 milyarddır. Yəni 1 milyard 600 milyon dollar. Görün, 3 dəfə azaldı ordunun büdcəsi. Nəzərə alsaq ki, bir spiçka ilə özümüzü təmin eləyə bilmirik. Bütün hər şeyin ya özü, ya xam malı xaricdən gəlir. Hətta orduya leş yedizdirirlərsə də, nə bilim, nə verirlərsə də, onun heç olmasa xaricdən gəlir əksəriyyəti. Qartobu, soğanı, hər şeyi xaricdən gəlir. O da baxın, Azərbaycan ordusu şişirdilmiş rəqəmlərlə yemək yeyir. Baxın, bir əskərin batinkası dövlət qiyməti 72 dollardır. Gedin amma onu eşəliyin, araşdırın. Bütün marketlərdə belə həmən batinka 10-15 dollardır. Yəni 20-30 manatdır. Niyə onu 72 dollara alıbdır Azərbaycan ordusu? Pul silmək, pul yemək üçün. Dəyərlən vətənlər. Gedin baxın, bizim ordumuz tender, mender, zəm, nə popsür oyun çıxardıblar orada. Bizim ordumuz kartoşkanın kilosunu yiyir 1 madə 50 qəpik 2 manatdan. 2 manatdan yuxarı soğanın kilosunu yiyir. Ordumuz yiyir. Amma o kartoşka bizim bazarda var. Gədəbəy kartofu ya Hollandiya kartofu. Nə cür nə istəsəniz belə kartoflar var. Kilosu heç indi qışın günündə 1 manatdır. Yəni onu bir az da aşağı almaq olur. Optavoy olanda xaricdən gətirirlər. Neynirlər daha da ucuz başa gəlir. Bizim ordumuzun
Neye göre 50 qəpikdə olanda, bax 50 kartof 30 qəpik olanda, 50 qəpik olanda, hansı ki Hollandiyadan belə gələn kartof da o qiymətə düşür Azərbaycana, o qiymətə düşür. Neye göre Azərbaycan ordusu onu 50 qəpikdən yox, Azərbaycan ordusu o kartofu manat yarımdan, 2 manat, 2 manat 50 qəpiyə yeməlidir o kartofu soğanı. Neye göre? Neye göre mən Almanyadayım bu dəqiqə 10 kiloluq kartof 3 eurodur. 3,5 eurodur. 10 kiloluq kartof. Değerlendirme. Kilosu 30 sente gəlir. 60-50 qəpiyə, 60 qəpiyə gəlir. Baxın, qışın oğlan çağında. Hollandiyadan gətirirlər də, burada İspanyadan kartofu, Türkiyədən. Neye göre bak burada biz onu yeyirik. Biz onu orada yeyirik. Almanyada. Satışda 30 sentdir kartof. 35 sentdir. Yəni 50-60 qəpik. Amma Azərbaycan ordusunda 2 manada yeyir o kartofu. Neye göre Azərbaycanda ilə qara bazarda kartofun kilosu 80 qəpik 1 manatdır. Amma Azərbaycan ordusu 2 manada yeyir. Çünki İlham Əliyev yeyir o pulu. Oradan qalan pulların hamısını 2 qat artıq pulları İlham Əliyev yeyir. Bu sürtü ailə yeyir. Ordunun üzərindən yeyir. Çocuklar hələ ana bətinindən bətinində olan uşaqların haqqını yeyən hökumətdir. Doğulan uşaqların bələk pulunu yeyən hökumətdir. Kimə bələk pulu verirlər, hə? Bələk pulu almaq üçün, həyasızlıq eləyib almaq üçün. Bələk pulu bilməm 100 manatdır, nədir? Gərək 200 manatlıq sənəd alıb verəsən ki, o bələk pulunu alasın, 100 manat alasan 110 manatdır. Kəfən pulu yiyen, bələk pulu yiyen, uşaq pulu yiyen, yetimin haqqını yiyen bir oğraş mundar sürtük hökumətlə üzbəyüzük. İnsanlarda da belə düşüncə yaranır, nə olarsın, hə? Putin bir tərəfdən diriyibdir belə gəncini alıb, Erdoğan bir tərəfdən, kimi yola versin İlham Əliyev, neynəsin İlham Əliyev, nə olarsın İlham Əliyev, bundan artıq necə edə bilər bu adam? Nə danışırsınız siz? Azərbaycanda ən belə sürtük bir nazirin, ən sürtük bir mavininin, ən sürtük hələ balaca bir oğlunun, balaca bir Litvada, balaca bir Riga'da, balaca bir paytaxtın, balaca bir bancında 1 milyard dolları müsadirə olundu. Nazir mavinin balaca oğlunun. İndi gör, bu Riga şəhərində bunun bu 1 milyarda tutuldusa gör dünyanın başqa yerində nələri var. Görün başqa, hələ bunun o biri qardaşlar, hələ bunun atasının, hələ nazirlərin nəyi var? Biden'in heç 1 milyardı yoxdur. Bəli, Biden'in 1 milyardı yoxdur. Heç bir Avropa prezidentinin heç 1 milyard yox, heç 1 milyonu da yoxdur. 1 milyonu da, ona görə biz bugündəyik. Bax, Liboyu Çaskovunu belə silkələ, hamısının milyonluq villaları var. Libo icra hakimi, onun mavinləri, reis, mavinləri, prokuror, köməkçiləri, məhkəmə, sürtükləri, o birisi götəlliyən, nə bilim, dişləyib çıxan, hamısı milyarderdir, hamısı milyarderdir, hamısı milyarderdir. Yaşı İlham Əliyev Putin'lə qorxur da Putin verir. Abi, xalqımızı yiyən talyanları görmür İlham Əliyev. Onun məmurları deyil. Çünki o uğurluyur. İlhama 100 milyon ilhama yedirdəndə 10 milyon 100 milyon ilham üçün pul yığıb, yəni belə götürən 100 milyon rüşvət yığıb deyək. 100 milyon rüşvət yığıb onun 90-ını İlham Əliyevə ötürürsə 10 milyonunu da özü yeyir. 10 milyonunu da özü yeyir. Vəssalam. İlham Əliyev bir balaca hörmət eləyir kimə? Deyirəm ha sizə. İlham Əliyev bir balaca hörmət eləyir polis yüksək polisdə hər güc rəhbərlərinə, güc nazirlərinə, güc generallarına. Məsələn, baytar general qozuna qoymaz. Amma hansısa bir general olaraq bir az hörmət eləyir. Nəyə görə? Nəyə görə? Axı bunun o kreslosunu qoruyan olardı. Axı o güc nazirləri, o güc məmur, güc pagon daşıyan o sürtüklər olmasa İlham o kresloda otura bilməz axı. Onlar da neyniyirlər? Onlar da işdən çıxanda bircə-bircə qulağını kəsirlər, qan alırlar. O köpən heyvanın belə qanını alırlar. Ha, qulağını ya qarın boşluğundan nəsə soxurlar. Bax, gördünüz Yaşar Aydəmirov. Malikəsinə pul tapmır. Bax, gördünüz nədir o şey? Dünən Allah rəhmət eləsin, Mahmud Həmzəyev rəhmətə getdi. Çox üzüldüm mən də. Çox gözəl olardı ki, gözəl Azərbaycanımızı görərdilər.
Neysə, Rus qoşunları olmadan Qarabağı görərdilər. Qarabağın daha ağır, ağır duruma düşmədiyini görərdilər. Hər neysə. Həmzə Mahmudu mən 3-4 ay bundan qabaq 2-3 dəfə yayımladım efirdə. Malicəsinə dərman tapmır. Hətta onun bir evladı idi, yoxsa nə idisə. O da belə çıxartdım ki, ortaya onu da. O boyda general, indiki general, ha, indiki generalların 90%-i onun heç daşşağının qılı dolanmaz da, ha, kişi də kişi. Bacısı oğlu belə düz ön xəttdə yaralanan, kiməsə əlavə imtiyaz verməyən, nizamnamə ən yüksək bunun amalıydı. Həmzəyə Mahmud. Daşşağının qılı dolanmaz indi Mayıs Bərxudarov, Hikmət Həsənov, hamısı baxın, kürtlər bizim qardaşımız olsa da bunlar yezli kürtləri İlhamın tulalarıdır. Dostlar, qardaşlar, biraz onlara hörmət edir. Onlar da çıxandan sonra gəvrə, kimin sərvəti var, nələri varsa qulağını kəsib alır sərvətin əlindən. Yeni qoşuna izləyəcək, bir dən yayımızı bəyənin, çox xahiş edirəm. Yayımızı bəyənin, başa düşürəm. İlham Əliyevdən. İlham Əliyev. İndi nəsə addım ata bilirsən də İlham Əliyev. İndi nəsə addım atırsan, addım ata bilirsən İlham Əliyev. İlham Əliyev, sabah nəyəcəksən? Bax, Rothschild nələr etdi, gördük. Türkiyə, Erdoğan da dizini yerə qoyur. İranın da dizini yerə qoyur. Qoyacaq da. İlham Əliyev. İndi bizim yayımlarımızı vurursan, sağa sola özünü nə bilim, nəsə belə göstərmək istəyirsən. Ay İlham Əliyev, axı sabah nəyəcəksən sən İlham Əliyev? Sabah bu mühacir hökumətini dünya mediasında görəndə, bu mühacir hökuməti haykıranda dünya artıq dəstəkləyir. Onda nəyəcəksən İlham Əliyev? Axı səs vermədə gördün ki, 400 nə bilim, o 40 dənə parlamentarilərin 406-sı sənin əleyhinə səs verdi. 20-si nəmlə bir tərəf qaldı. 6-cə nəfər səni dəstəklədi. O da bizim sürtüklər idi. O qazaqlı deputatın başının dəstəsi. Elşad bəyin vaxtı yoxdur. Elşad bəy, qısaca bir efirə qoşum. Qısaca. Yox, qısaca yox Elşad bəy. Yəni, istəsəniz danışa bilərsiniz. Belə baxdım ki, tələsirsiniz ona görə elə dedim. Buyurun. Salam, axşamınız xeyir. Elə tələsirəm ona görə elə dedim. Bir dənə tez badar, bir dənə bu... Dərin millət vəkillərini, analarını, arvatlarını yad eləyib. Gedə-gedə sənə qulaq asırdım. Yolum biraz uzaq idi. 5-6 dəqiqə ora bura, 15 dəqiqəli vaxtım var idi. Deməli, milləti qoyun yerinə qoyublar. Kazyollarla irəli, o bir dənə şey var, kazyol. Baxın, keçilərə piyanina qoyublar. Baba, bu sokarı görsün, bu sokarı. Bu sokar gəlirlərmiyi istəmədikcə bizi minəcəklər. Bunların qorxduğu insanlar haqqını tələb eləmək. İnsan az qaldıqda onu idarə eləmək asant olur. Yalvarırlar, əl qurusuna dönürlər, cındır gününə qalırlar. Bax, xalqı cındır gününə qoyurlar. Əl meymunu ediblər. Bəli, mən bunlara deyirəm, bunu xalq ediblər. İstəyirsiniz incin, istəyirsiniz incimin. İçin mənim qohum, əqrəbəm, tələbə yoldakı mələcam qarşı. Hamı oturub gözləyir ki, yaxşı olurdu. Ola haqqınızı tələb edin də. Sokar gəlirlər bizi tələb edir. Mən burada pizza daşıram, bu sokarların yanından keçəndə elə bir ki, mənim var yoxmu söylüyor. Niyə ayb ola? Niyə mən sokarlarım, mənim burada 200-dən çox sokarım olmalıdır? Niyə mən bu sokar zapravkalarının böyüyü olmalıdır öyrəm? Ya birinin müdürü olmalıdır öyrəm? Niyə mən burada pizza daşımalıyım? Mən bəyəm nə Azərbaycanlı da öyrəm? Anar Əlizadiyə, Adnan Əhmədzadiyə, Elşad Nəsirova, Rövnə Gəmrullayeva etdi. Əliyevlərə, Paşayevlərə aiddir. Niyə bunlar xayf eləmək? Bayaqları bir dənə qəşək soymuşam, indi Qabil onu göstərər. Rüstəm Yusubov, arvadın Kamalənin dilini üstünə qutarır. Göz həkimi qızımın ağzına verib. Nə bilim, diş həkimi qızımın ağzına verib. O, sənin qızın var, hansı hüquqşünastır. Ağzına verim qızımın, qəhbənin balaları. Milyonluq Rusiyada, restoranlar, milyonluq Fransada evlər, milyonluq Almanyada evlər. Mənə də Kamran Əliyev mənə qəbul edəndə deyir ki, sən hardan almışdın 355 min manatı? Qəhbənin balası, mən milyonlu, 100 milyon milyardlarla sərbəti bu anası, arvadı qəhbə Rüstəm Yusubov, Zakir Qaralov, Əli Nağiyev, Kamran Əliyev sənin özün, nə bilim Süleyman İsmailov, qəhbənin balaları hardan almışdın? Sizə olar,
siz məmursunuz, siz prokurorsunuz, siz Sokarın böyüsünüz, Rövnəksiniz, Nəbdaşşahımın başısınız. Sizin qəhbə qızlarımızın, üzləri balalarımızın onlar bizim ola bilməz. Qəhbənin balaları. Ona görə də bir zəhmət, hamı haqqını tələb eləsin. Qoyun yerinə, kesi yerinə qoyublar. Əlimizə veriblər, daha bizə söhüşlə danışma. Söhüş necə olur ki? Neftimiz, sokarımız olan ölkənin vətəndaşı mən istəyirədə özümə bir dənə dönərxana asa bilmirəm. Amma qəhbənin balalarının hamısının 10 milyonluq, 20 milyonluq, 50 milyonluq obyektləri var. Xeyr ola. Baba Rüstəm Yusubovun 3 dənə qəhbə toska qızı. Gelib əskərlikdə olublar, Qarabağda vuruşublar məni kimi 4 il. Nə əziyyətlər olub? Niyə bu qəhbənin balalarının hamısının ərkəyi var? Nəsə vaxtın məhdudiyyəti Mağara Media kanalına abunə olun, linki paylaşın. Qısa videolarla, gün ortalar 3 dəqiqə, 1 dəqiqə, 2 dəqiqəli videolarla mənim haqqımı yiyən bütün hansılara ki ərkim çatır, ərkim çatır. Zakir Qaralova ərkim çatır, qəbul edib. Rüstəm Yusubova ərkim çatır. Çünki məni qəbul edib, deyib ki, maşenlikdən ev alma. Niyə maşenlikdən aldın? Amma əsl maşenlik Rüstəm Yusubovdu. Ona görə ərkim çatanların hamısının arvadının, qızının, gəlinlərinin ağzına verəcəm. Bu mənim doğal haqqımdır. Dekabrın birindən sonra isə onları ora təyin edən İlhamla Mehribanın ağzına verəcəm. Yox, hələ vermirəm ha. Dekabrın birindən sonra verəcəm. Öpürəm bağlı. Yenil qabağı. Sağ ol, var ol Reşad bəy, çox sağ ol. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli, efir yaman vurulur yazırlar, dostlar yazır burada, efir yaman vurulur. Deməli, dəyərli vətənlərim, çox xahiş edirəm, yeni qoşulan izləyici, əsas mexanikidir, burada artıq biris nətərdir, mən elə belə demirəm, sabah düzdür, xalqımızın da bir hissəsində ümitsizlik var, başa düşürəm. O ümitsizlik də ortadan qaldırılacaq, narahat olmayın. Narahat olmayın, ümitsizlik ortadan qaldırılacaq, buna əmin ola bilərsiniz. Yaxın vaxtlarda siz həm bizim fəaliyyətimizi görəcəksiniz, uğurlarımızı görəcəksiniz, həm də İlham Əliyevin uğursuzluğunu görəcəksiniz. Narahatçılığa bir əsas yoxdur ki, hər şey istədiyimiz kimi olacaq. Sadəcə bu aralarda ki, o depressiyaya qapanırlar, o bəziləri o zamanlar xüsusilə canfəşanlıq eləyin. Buradan həminə nəticəyə gəlir. Buradan mənə hər yerdən yazırlar ki, yayımda, hətta İsraildən də yazdılar ki, mənə yayımı müdaxilə edirlər. Bəli, amma siz ki, baxa bilirsiniz yayıma, yayımı bəyənin, paylaşın, auditoriyamızı genişləndirin. Onsuz da yayımımızın gözəl hissələrini parça-parça edirlər və bütün sosial şəbəkələrdə, Facebook, TikTok, Instagram, Telegram hər yerdə paylaşırlar, onsuz da. Mənim yəni istədiyim söz onsuz da milyon adam, milyonlarla adamlara çatır. Deməli, keçdiyi xəbərlərimizə, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Əli Kərimli görək nə yazıbdı? Yəni, bu barədə dedim də sizə də, demişdim, Rothschild ailəsi dünyanı titrədəsi bəyanat verdi və pul ayırdı, konkret hərəkətə keçdi. Həmişə kimin əlindən hərəkət edirdi, bu dəfə özü addımladı, özü üzə çıxdı və dəyərli həmvətənim, Rothschild o adamdır ki, dedi ki, cənnət olmadığını dünya bilsə, yəni dünya əhalisi bilsə, biz dünyanın əhalisini idarə edə bilmərik. Bax, cənnət var deyə, bu dünya sənlik deyil, bu dünya nə bilim İlham Əliyev üçündür. Aya, bu dünya, nə bilim, bu haram yiyənlər üçündür. Aya, sən qızının başını tut ərəb üçün. Aya, sən götünü ver. Aya, sənin qoy arvadını qızının namusuna sataşsınlar. Aya, sənin evini başına yıxsınlar. Aya, pulun yoxdur, iş yoxdur, heç arda. Git götünü ver. Bu dünyada göt vermək zədə o da normal bir haldır. Əsas o biri dünyadır. Sən o biri dünyanı düşünün. Buna bax. Neft hara getdi? Qaz hara getdi? Deyir, deyir, neft hara getdi? Qaz hara getdi? Sənin nəyinə lazımdır, deyir. Sən bu dünyanın əhlisən? Sən bu dünya, deyir, əhlisən? Gör, aya, gör, nə deyir, aç. Neft hara getdi? Qaz hara getdi? Nə hara getdi? Nə mi lazımdır sən dünya əhlisən? Hara gedi, getsinlər, həmdirlər. Sənə gəlsə, sabit qalarsan, istəmirsən dünya onların olsun, ahirət bizim olsun. Ha. Səncə neft söhbətini danışan, hara gedir deyən, nə bilim, nə? O, ahirət bizim dövlət də ucuzdur özdə. Aya. Yendirən də,
kaldıran da Allah'tı kıymetleri. Şöyle deyik neft, her şeyin kıymetini indiren de kaldıran da Allah'tı. Neden de? Allah'a ısmarladın abi. İki ülke arasında büyük ticari anlaşmalar var. Güncel olarak silah ihracatı... Şimdi değerli vatanım, görün neden danışırlar? Karşılığında petrol ihtiyacının %30'unu Azerbaycan'dan alıyor. Birinci prezidentimize, Allah'tan sonra prezidentimize teşekkür edeyim. Devletimize ki bize böyle şartlar verirler. Elhamdülillah biz öz əqidəmizi rahat danışırız. Sen başka ülkelerde bunu eləyebilməzsən. Birində bir de abi de arvadı bir qayrımda sən. Arvadı bir qayrımda bu dünya neysən ki? Bu dünya neysən abi? Bu dünyada arvadın götünü dəlləmək olar. Bu dünyada İlham Əliyev her şeyi yeyib cemaatin namusunu satmaqdan başka bir şey koymuyordu. Namus satmaq da olar. Budur bak. Budur bak şerefsizler. Deyil İlham Əliyev milyardlar talif deyil. Sənlik deyil. Neft zat sənlik deyil. Ama o neftə görə mənim dedelerim, babalarım bu devlətə görə qan tökü var. Biz elə belə gəlib bura çıkmamışıq. Biz tarix yaza yaza qan tökə gəlib bu coğrafiyaya sahib olmuşuq. Görürsən 65 milyonluq kürdlərin bir vətəni yoxdur. Görürsünüz mü? Yəni, bu bunlara deyirəm, bax, bu belə dindoşlara deyirəm, bax, arvadınızı ver qayrım da, abay, başı da qayrım, arvadı ver qayrım da, bu dünyanın arvadı əlləmək də olar. Sən o biri dünyanı düşün. Hə, ver, götü ver cinə. Oğraş oğlu, oğraş. Sən də evində nəyin varsa ver də mənə. Nəyin varsa ver, maşını da ver də mənə. Nəyin varsa ver mənə də, sən niyə bu dünyanı düşünürsən axı? Sən o biri dünyanı düşün. Cicdala oğlu bu dünyada çürban gəlib çürban gedən o biri dünyada delavoy olacaq, lot olacaq. Bu dünyada çürban gəlmirsən sizə o biri dünya varsa belə orada da çürban olacaqsan birincisi. İkincisi o biri dünya zadı yoxdur. O biri dünya var imiş da nə mi orada nə bilim nələr. Heç nə yoxdur. Hə nə varsa bu dünyada var. Ay ki, bir çıxsın göt verən mənə subut eləsin ki o biri dünyada nə var. Ma deməsin, ilk kitabın orasında belə yazıb. Mənim üçün o kitab hamısı o biri kitablardan köçürülməlidir. Mənim üçün hamısı bu səni kimi geri zəkanlı idarə eləmək üçün. Vəssalam. Kitabın burasında belə yazılır. Həm an izah elə ki, hər zaman elmlə din kəllələşəndə dini belə süpürüb atıblar o ayana. Elmin qabağında heç vaxt din duranmayıbdır. Deməli, elm lazımdır. Elm. O da bax, o boyda Ərəb ölkə, 57 müsəlman ölkəsi doğuşan kimi qalıbdır orada. Fələstinə bir dənəsi bir dənə kömək eləyə bilmir. Eləyənməyəcəkdir. O cihad, hay, hoy, cihad. O qaldı o vaxta ki. O vaxta Məhəmməd Peyğəmbərin adından o ərəblər gəlib götümüzü qayırırdılar. Ağabbaq qızlarımızı qayırırdılar. Hə, qılıncın altından bu tərəfə keç bizim adamsan, o tərəfə keç, keçmədinsə tıp başını vururdular. O devir getdi ki. Bir dənə Qurani yandırırdılar Qurani kərimə. Devlətdə çevriliş olur deyə. O devirlər getdi ki. İndi o da bak Türkiyənin ortasında Qur'an-ı Kerimi yandırırlar. Hani kimin vecinədir? Hamı bilir ki bu din de saxtadır. Bu kitab her şey saxtadır. İnsanları idare eləmək üçün. Alo. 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 Bəli. Zəng qəbul edirəm meşkəsi. Birazdan qəbul edəcəm zəng eləyəsin. Tamam. Deməli dəyərli vətənlər, heç nə. O kitabda yazılıb öldürmə, kitabda bunu yazılıb, kitabda hər yerdə yazılırdı. Orta məktəb kitabında da onu yazır. İndi bunu yazmaq üçün peyğəmbər olmaq lazımdır. Ya Allah göndərdi demək lazımdır. Buna bax, Əli Kərimli yazır. Əli Kərimli yazır. Əli Kərimli. Deməli, Əli Kərimli nə yazır? Gəlin baxaq, Əli Kərimli. Keçi firmasından danışır. Keçidən. İlham Əliyevin keçi sevdası bilirsiniz də hardan gəlir. Bilirsiniz də hardan gəlir. Ona toxunacağım. Hələ qoy Əli Kərimin bu yazısına baxaq görək harda. Əli Kərim. Mütləq baxın. Hakimiyyət Laçında öz qoyun və keçiləri üçün yaratdığı bu lüks şəraiti hamı görməlidir. Sadəcə ölkəni idarə edənlər, ölkə vətəndaşlarına da öz keçilərinə, qoyunlarına qoyduqları qədər hörmət qoymalıdırlar. Sizcə bu keçilərə yaradılan şərait ölkə əhalisinin neçə faizi üçün əl çatan deyil. Sadəcə ölkədə bu keçilərin qoyunların şəraitinə həsədlə baxan nə qədər əhali olar? Sizcə bu ölkənin vətəndaşlarına niyə görə keçi qiyməti verilmir?
Bəli, deyənlərə. Gəlin bir keçilərə baxaq. Yetişdirməcəyik və görürsünüz, böyük bir fermanın ərazisidir. Oy, bu. Böyük bir ferma ərazisi. Laçın şəhərində salınıb bu ferma. Çox bahalı materiallardan keyfiyyətli bir iş görülüb. Yəni, buna elə ferma demək adamın dili gəlmir ki, biraz orasını burasını düzəltsin, adam da qala bilər. Yarı zarafat, yarı ciddi, yani, amma həqiqətən kravat yoxdur da. Keyfiyyətli məhsullarla çarpayı. Yüksək səviyyəli bir iş görülüb. Dəyərlə vətəndaş, keçilərin istixanaları, keçilərin plası, keçilərin hər şeyi. İndi gəlin görək bu nə olur da. Bu qoyunlardır, bu cinsi nədir, bilmirsiniz? Bu heyvanlardır, bir dənəsi, bir dənəyə 8 bala verir. Ay maşallah, ay maşallah. Bax, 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 bir dənə qoyun 8 bala veribdir. Yalan söylənlərin görünə sənin. Elə, elə bizim qoyun təfəkkürlü, xalqımızın o qoyun təfəkkürlü hissəsi bu işləmir, bu da bu boyda. Eşşeyinki boyda. Yalansı olar sənin anana, başına, nəslinə soxsun, 8 dənə doğacaq, küçüləyəcək. Baxa, buna piyaninaya bax, aya, aya, piyaninaya bax, aya, aya, boo, buna, buna, buna. Hə, bax bura, burada indi keçilər var, başqa gətirib yerləşdirəcəklər yəqin. Bax, belə bir tövlədir, mənə görə tövlə üçün piyaninaya bax. Xərc çəkilib, yəni. Amma cins keçilər burada yetişdiriləcək. Piyaninanı bilmirəm, yəqin. Bunu Şəhriyar təsadüfən qoyublar, yoxsa bəlkə də bu keçiləri arada bilmədiyimiz nəğmə. Hristiyanın halkın musiqinin dahi. Var da elə eksperimentlər var. Yəqin ki. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, yemək vaxtı bir musiqi çalacaqlar. Keçilər musiqi altında yiyəcəklər. Bizim heç hərbiçilərimiz, hərbi hissələrimiz belə deyil. Bizim heç məktəblərimizdə belə şərait yoxdur. Baxın, xarici məktəblərdə hər yerdə bütün alətlər var, piyanina var, musiqi dərslərində hər şeydən istifadə edirlər, amma bizdə heç arada yoxdur. İlham Əliyev musiqi verir bizə, İlham Əliyev. Deməli, buna bax, Məhəmməd Balamədov gün də deyir, bu koladan içəcəm deyir, Türkiyədə bunu tökürlər, deyir, mən içəcəm. Nəysə, düz edir, iç qardaş, iç nuş olsun. Geri zəkalı müsəlmanıq biz. Deməli, deyərlə mədələrim, keçilər, əcəba bir tərəfdən fikirləşirəm ki, bu nə iddia? Ey insan, deməli, gəl, burada bax, burada önəmli bir şey var, bunu sonra sizə çatdıracaqam. Hələ gəl bu keçiləri qutaraq. Baxın, dostlar, birinci gəlin bu keçi sevdası hardan gəlir? Əcəba bir düşünürəm ki, İlham Əliyevi hökumətə gətirən, İlham Əliyevi qoruyan Mossaddır. Masonlardır. Mossad qoruyur, nə masonlardır əsasda bu sistemin. Mən düşünürəm, bəlkə bu tərəflərdən gəlir. Bəlkə düşünürəm, bu tərəflərdən gəlir. Qardaş, bu masonların onsuz gizli tərəfi qalmayıb. Mən düşünürəm, İlham Əliyevin bu keçi sevdası buradan mı gəlibdir? Buradan gəlibdir keçi sevdası. Buradan gəlsəydi keçi sevdası, qardaş, bəs onda biraz adama çatmır da bu. Bu, bəli, bir tərəfdən düşünürəm, oradan gəlir. Bu da keçidir, da keçi. İranın bayrağında da var, masonlarda da var. Dünyada ən, necə deyərlər, güclü simvol sayılır. İlham Əliyevi qoruyan, gətirən, bax, bu keçiyə tapanlardır. Bu keçini simvol kimi qəbul edənlərdir. Yaxşı, sual ortaya çıxır. İlham Əliyev bu keçiyə görəmi? Keçilərə hörmət eləyir, piyanina qoyub o boyda. Azərbaycan xalqının 99% desəm azdır. 99,9%. Bir dənə öz ətrafından, özündən başqa heç kimə qoymadığı dəyəri bu keçilərə qoyub desəm bilmirəm, yanlış olar yoxsa doğru olar. Ərəblərin atları, ərəblərin o Dubai'de keçilər atlara belə yer düzəldirlər. Əcəba, mən deyərdim ki, o keçilərin yaşadığı zona kimi yerdə, yenə deyirəm, rayonun 5-6 adamı yaşaya bilər də elə yerdə. Bir dənə orada çarpaya əsikdi bir balacada insan üçün şərait. İnsan üçün şərait. Qursalar o binalar, o texnologiya, o müasir, hərəsi bir ölkədən gətirmiş texnika ilə, nə texnologiya, o vasitələrlə,
O keçi damını tikiblər. Keçi damı demək mümkün deyil. Keçi villalarını tikiblər. Mən deyəcəm İlham Əliyevlə masonlara görə bunu eləyir. Bu da yalan olar. Çünki İlham Əliyev görürsünüz ki, it damlarda tikibdi. Görürsünüz, it damlarda tikibdi. Leyla Əliyevanın toplan it ferması. Orada da bax beləcə nə istilik, istilik. Orada bir itə ayrılan yemək nə qədərdi, nə qədərdi? Təkcə yemək, ha, səhiyyəni demirəm, qulluğu demirəm. Heç nə, təkcə yemək, tərbiyə pulunu demirəm. Təkcə yemək 360 manat. Təkcə Leyla Əliyevanın o boyda müasir komfort stildə tikdiyi it firması, yəni xaricilərə göstərirlər ki, biz itlərin necə deyərlər, heyvan haqlarının qoruyucusuyuq deyirlər də, belə deyək. Həmən orada itlərin təkcə yeməyi 360 manat ancaq Azərbaycan hərbi qulluqçularının yeməyi deyirlən və 63 manat. 63 manat. 5 ildir artırıblar pulu. 2 qat artırıblar 122 manat. 5 ildir artırıblar. Hələ də 63 manat verilir. Hara gedir artırılan pul? Dəyərlən vətənlərim, dəyərli soydaşlarım. Dəyərli soydaşlarım. 5 ildir 63 manatdan 120 neçə manada qaldırıb 125 manada ərzaq pulu hərbiçilərin bax polkovnikə də o ərzaq verilir, əskərə də o ərzaq verilir, generala da o ərzaq pulu eynidir. Prezident fərman verirdi 5 ildir həm 4 il 5 ildir o 2 qat artıq artırılıbdır, təxminən 2 qat artıq da 120 neçə manat olubdur. Amma yenə də 63 manat verilir, ərzaq pulu 63 manat. Deyiləm, bu nə deməkdir? İtin ərzaqı niyə 360 manada olmalıdır? Hərbiçinin ərzaqı 63 manada olmalıdır. Qazinin veteranın pulu 80 manada olmalıdır. Əllərini buradan ikisini də itirən, ayaqlarını da dibdən ikisini də itirən birinci qrup əlilin ailəsi heç 360 manada almır. Əslində qalsa bu arada, ha, bu arada indi ağlıma gəldi. Elə toplan it fabrikində itin birinin ərzaqı 360 manatdır. Ancaq şəhid ailəsinin birinci qrup əlil ailəsinə verilən pul da 360 manatdır. Necə olur elə bu? Deyən İlham Əliyev bizdən məzələnir, ha? Bizi sikinə dolayıb evə uğraş. İlham Əliyev, onu da siyib qutarıqsan sən. Sənin ağaların da siyib qutarıq. Bu get-a get-də bizdən niyə məzələnirsən, İlham Əliyev? Niyə məzələnirsən, İlham Əliyev? Dələmən, deyəcəm, yəni o masonların o keçisidir. Keçiyə ona görə dəyər verir. Nə bilim nə? Biraz o düz olmur axı. Burada itə də dəyər verir axı. Bu deməkdir ki, ay Azərbaycan xalqı. Mən ümumi heyvanları sevmirəm, amma bir qrup orada, burada heyvan ferması yaradıram, yaratmışam. Orada sizə acıq vermək üçün. Acıq vermək üçün. Hansı ki, cinsi azlığa 400 manatdan çox pul verirəm. Ancaq birinci qrup əlilə 360 manat. İkinci qrupa nə bilim 200 neçə manat. Üçüncü qrupa 100 neçə manat. Deyəcəksə o biraz artıq pul alır axı qabil bə. İkinci qrup, üçüncü. Qadın alım, o artıq pul aldığı prezident təqaüdüdür. 120 manat. Hə, prezident təqaüdüdür. Yaxşı götə girməyəndə, qabili hədəf almayanda, nəm iqtidarı tərifliyib o qazi götə girməyəndə prezident təqaüdünü kəsirlər sırası, birinci. Başa düşdünüzmü dostlar, ona görə o təqaüd söhbətini eləyirlər. Çoxsa alanmır, heç onu da ala bilmir. İnanırsınızmı 44 günlük savaşda? İnanırsınızmı ki, o boyda şəhidlərin hələ qazilərin yarıdan çoxu qan pulunu ala bilməyibdir? Bilirsinizmi? Qan pulunu ala bilməyibdir. Sırada çıxartdılar Kürdəmir, yoxsa uca tərəfdən bir nəfər. Dedim, mən balamın qan pulunu orduya ayırıram. Ağıllarına düşdü. Ağıllarına düşmədi, özləri elədilər. Özləri elədilər. Və sıra zamiyyədə də ordu pis vəziyyətlərdir, nə bilim, nədir, nədir, ya vermədilər, ya da 50-50-yə verdilər.
Dəyərli vətəndaşlarım, dəyərli soydaşım, yeni qoşulan izləyicilər, bir dənə bəyənin, bir dənə bəyənin. Ruşnoydu, Ruşnoy, İlham Əliyev qoymur, İlham Əliyev qoymur. İlham Əliyev qoymur, dostlar. Üç dənə nazirlik, nazirlik mənim üstümdə işləyir. Mən də o nazirlərin arvadının, qızının, gəlinin üstündə işləyirəm. Üç nazirlik efirimi dayanmadan vurur, üç nazirlik. Qardaş, üç nazirlik vurur. Sıx əbəz yoxdur, gündə mənə qədər adam deyir. Qabi, sən yayımı tapa bilmirəm. Qabi, sən yayımı tapa bilsəm də bir sutka sonra tapa bilirəm. Nələr. Baxın, gizlədirlər yayım. Ben yayım indi pis yaxşı da gün orta baxırıq, səhər baxırıq, 20, 30, 40, 50 min adam baxıb yayımımıza. Bu akşamdan niyə buna baxan kütlə yoxdur? Çünki yayımımızı vururlar, gizlədirlər. Sonra qismən açılır, ancaq dəyərli vətənlərim, biləsiniz. O da mən sözümü çatdırıram, o da işimiz. İlham Əliyev, düz biraz xalqımızın bəzi təbəqəsindən narazıyam. Zəcərə bildiriş gələ. Sabah bir gün mühacir hökumətini görəcəksən, onun devletler tarafından təsdiqini görəcəksən, onun planını, projesini, nizamnaməsini görəcəksən. Biz bunu başaracağıq, artıq demək olar ki, hər şey hazırdır. Bəs sənə deyirəm, niyə ümitsizliyə qapılıbsan? Bəyən, paylaş, nə ilə? Valla, məmur ağıllı da, özümüm, Allahın da olsun, o nazirlər var, ha, indi bəziləri oturub bilə, pomidor satan adam, varabuskoy söhbət eləyir, o eləyə bilər pomidor satan adam varabuskoy, amma İlham Əliyevi tərifliyə eləməməlidir. Bəzi petuq var, nə bilim, nə söhbət eləyir. Qardaş, başımıza dönüm. Tolik kimi adam adama zakon talqavat eləyir. Başınıza dönüm. qardaşlar. İlham Əliyev bu şərəfsiz, bu vicdansız. Onun ətrafında olanlar. Biz elə düşünür ki, ağılsız da eşşətən cinsel əlaqəyə girən olub. Nə olub. Onlar savadı olmaya bilər. Orta məktəbdə düzəməli oxumayıblar, institut oxumaya bilərlər. Amma onların tülkülüyü, onlar çox tülküdür, tülkü. İnanın Allah'a sizin xəbəriniz var mı mühacir hökuməti? Hələ ortada bir şey yoxdur ha. Hələ ortada bir olası şey gələn həftədən sonra nəsə üzə çıxa bilər. Sizin xəbəriniz var mı ilə bu söhbət ortaya çıxandan? İlham Əliyev nə qədər qarmaqlar atıbdı, atdırıbdı. Mühacir hökuməti birləşməsin, nələrsə olmasın. Sizin xəbəriniz var mı? Və yaxud nə qədər nazirlər, vurulan məmurlar xod eləməyə çalışır bizlərə, şəxsən mənə. Xəbəriniz var mı? İndi sabah bu mühacir hökuməti ümumiyyətcə bizcə devlət tərəfindən tanınandan sonra nə vəziyyətə düşəcəklər? Xəbəriniz var mı? Bunun xəbəriniz var mı bununla? Dəyərli həmvətənlər, bizim mühacir hökumətini Avropanın çox devlətləri tanıyacaq. Görəcəksiniz, elə Amerikada tanıyacaq. Nəyəsə, sözüm indi ondan getmir. Sözüm buna bax, dəyərli həmvətənlər, gör nə deyir. Dinimə şək, görək nə deyir. Zəncirlərdir. Maşallah, qardaş, irtimasıdır ola. Dinimə deyir, şək eləməyin. İt kimi zəncir. Bakın özün zənciri. Anamın bağlarını çəkdiyini. Bundan yaxşı kim bilər. Dəyənəmədən özünü zəncirləyib gedir. Elə orada da ətrafındakılar da elə zəncirlənmişdən də betərdi. Ey insanlar, dinimə şək edirsinizsə bilin ki, mən Allahdan başqa tapındıqlarınıza deyil, canınızı alacaq Allaha ibadət edirəm. Gör nə deyir ha? Gör nə deyir ha? Ey insanlar, dinimə şək edirsinizsə bilin ki, mən Allahdan başqa tapındıqlarınıza deyil, canınızı alacaq Allaha ibadət edirəm. Bu sənin cüyə. Nə qədər biz bu nə ayətullahlar gördük, it kimi gəbərə-gəbərə öldülər. İllərlə, necə deyim, qan kusa-kusa öldülər. Sən ölməyəcək, elə danışır ki, güya bu ölməyəcəyi. Elə danışır ki, güya 1600-i bu din çıxmamışdan qabaq,
İnsanlar ne bileyim neymiş, vəhşiymiş, ya dağılırmış, neyinirmiş, nə qarırmış ha? Geri zəkalılar. 1400 ildir şeytana daş atırlar. Budur bax gəlibdi. Amma malicə olunmağa gələndə ateist ölkə axtarırlar, Hristiyan ölkə malicə olunsunlar. Baxın, dəyərli vətənlərim. Burada müsəlmanlar deyir, yəni müsəlman deyəndə hocalar deyir ki, Quran-ı Kərimdə yazılıb ki, ancaq bizim, bizə iman gətirənlər cənnətə gedəcək. O bizlər kafirdir. Bunların deməyinlə Tevrat da, deməli, bu İncir də, hamısı dəyərli vətənlərin, bu Xristiyanların, Yahudilərin yolu, izi, kitabı, hamısı kafirlərdir, bunlar hamısı cəhənnəmə gedəcək, bir dənə cənnətə biz gedəcəyik. Bir dənə cənnətə biz gedəcəyik. Nə danışsın? Kitabın içinə baxırsan, oxuyanlar indi tamamilə İmam Əddin bəy dəfələrlə oxuyub. Bizdə az çox nədənsə anlayışımız var. Bizdə müəyyən dərəcədə hədislərdən, oradan, buradan, sağdan bacardığımızı oxumuşuq. Və nətəri olur elə? Bu kitabda yazılanan əksəriyyəti o bir kitablarda da qeyd olunur bax. Tamam başqa bir şey deyil axı. Yəni düz da şey eləmirsiniz ha kişi, bu yalandan geri zəkalı, geri zəkalı cəmaatı poxa salmışsınız, cəmaatı bədbəx eləmişsiniz. İndi baxın, buna bax, müxalifət partiyası, Əli Kərimiyə xəyanət eləyənə bax, köpək oğlu çıxıb xırnıya ağacına bax. Baba razin urulayıbdı bax, köpək oğlu, Əli Kərimiyə xəyanət eləyən köpək oğlu. Bundan qabaq da Qüdrət Həsənquliyev xəyanət eləmişdi. Rı-rı-rı-rı-rı-rı, bıq-bıq-bıq-bıq eləyə-eləyə, rı hərfini deyə bilmir. Deyə bilməməyə cəhənnəm. Deyə bilməməyə cəhənnəm. Çıxıb ona bax, saxsağana oxşuyur, çıxıb karalyok ağacının başına. Bax, bax, çənəsinə bax, çənəsinə. Çənəsinə bax, çənəsinə. Arvadı da şeydi, moşun şeydi. Ha, arvadı da çaldırmadığı nazir qalmıyor. Belə müxalifəti olan, buna bax, müxalifət adından nəm tülkülüyə edir. Qardaş, başqasına nə deyəsiniz siz? Yəni Türkiyədən Avropa Birliyinə, Türkiyədən Avropa Birliyinə səhv təpki. Bay bay. Nə təpki, təpki ağzınıza. Ağzınıza deyəndə türk bizik. Onlar da qardaşımızdır. Sadəcə hökumətdən danışıram, bu dövlətin başında duran sürtüklərdən danışıram. İstər biz olsun, istər Türkiyə olsun. Türkiyədən Avropa Birliyinə sərt təpki. Bay bay. Nəymiş bu təpki? Heç nə. Avropa Birliyi iclasında deyib ki, Türkiyə Avropa Birliyinə heç yaxın da gələnməz. Vəsələ, onlarla olan müzakirələr, hər şey dayandırıldı. Dayandırıldı, vəsələ, kriz. Kriz. Dayandırıldı. Ukrayna, Moldova, Avropa Birliyinə üzvlük üçün danışıqlara start verildi. Gürcüstan, Bosna, hələ ki, Avropa Birliyinə üzv olmaq üçün müzakirələr deyil, tapşırıqları hədəflərə çatmayıblar. Ümumiyyətcə Azərbaycanı qoyun qırağa, Azərbaycan heç adını çək. Azərbaycan tanıyan yoxdur. Orada ki, parlamentarlə çox seçə Azərbaycanı tanımır. Tanısa da Səmədə görə tanıyır, Səməd Seyisadəyə görə. O qızzat daşıyır biraz deputatları, ona görə daşıyır. Deyilə mənim, heç nə? Heç nə? Avropa Birliyi komissiyasından Ukrayna, Moldova ya yaşıl işıq, Gürcüstana, Bosna gedin hazırlaşın, hələ hazır deyilsiniz və Türkiyəni ümumiyyətcə siyahadan sildilər. Siz xəbəriniz yoxdur xəbərdən, hak? Xəbəriniz yox xəbərdən. Qardaş, Türkiyədən mallar gəlmirdi bura. Hər rayonda, hər şəhərdə saysız hesabsız Türkiyə, Avropada Türkiyə mağazaları var. Saysız hesabsız Fransada, Almaniyada, Hollandiya, İsveç, hər olur olsun. Xəbəriniz var ki, artıq nə qədər məhsullara girişinə yasaq qoyublar. Hansısa bir tərkibində nələrsə var, nə qadağandır, nə bil nədir. Bəs indiyə kimi bunu görmürdü Avropa. 10 illərdir bunu içirlər, indi deyirlər, yox, bu gələ bilməz. Nə oldu? Çünki dəyərlən vətən, özlərini yaxşı aparmırlar. Bu arada, bugün cümə günüdür. Bəzilər cümə günü olanda deyir, qalır, cümə günü mübarək olsun, bəli. Cümə günü gözəl gündür. Cümə günü qəşək gündür. Cümə gününü biz
Avropa 4 günlük iş rejiminə keçən artıq ölkələr var. Yəni 5 günlük iş rejimində cəmaat bayram eləyir. Ha 5 gün işləyibdi. 5 gün ərzində of be 1500-1600 kontasına pul gələcək, işləyibdi. Ah cümə günü. Baxsa gəlin çölə baxın. Hələ qışdır, soyuqdur. Qar yağır, qarın dadını çıxardılar. Yağış yağır, yağışın dadını. İsti olur, istinin dadını çıxardılar. Dolu yağır, dolunun dadını çıxardılar. Qarız, çək geçəcəm, bax. Hər yeri qapatmışam. Musiqi səsləri gəlməz. Cümə günü. Cəmat işləyib, qazanır da. Altı bazarda bəy kimi yaşayır, bəy kimi istirahətini keçirir. Bizdə nədir? Biz nətər, nə hazır cümədən danışırıq, Ha hazır cümədən danışır. Orada bir toplum geri zəkalı var. Harda namaz qılırsan qıl da. Gələ gedələr imin orada qılalar. Orada da hər həftə döyürlər, asırlar, kəsirlər, gedirlər o tərəfə. Bax, müqəddəs yer, müqəddəs yer. Öyün tikisir. Müqəddəs yer, müqəddəs yer arzulursan. Müqəddəs yerini satmaqdan başqa İlham Əliyev sana şans qoymayıbdır. O tərəfdə də Erdoğan. Düşünmürsən müqəddəs yer, müqəddəs. Nə müqəddəs, həki? Müqəddəs yer, müqəddəs. 65 milyonluq Kürt millətinin müqəddəs yeri olmadı mı? Bir devlətləri yoxdur. Çıxıb bağırırlar, bağırırlar. Yo, şey olmalıdır. Nə bilim, Fələstin, 5 milyon Fələstin devlət olmalıdır. Onda deyə də 65 milyonluq Kürtlərin də devlət olmalı. Hə, Həmas terrorist deyil, Həmas. Hizbullah terrorist deyil. Nə deyə, ən böyük Hizbullahda 50 min qoşunu var. Həmasın heç 10 min qoşunu yoxdur. Yaxşı, onda YPG ilə PYD-nin 100 minlərlə qoşunu var. Bütün Kürt devlətini təmsil edir. Onda yaxşı, bunlara niyə sən terrorist deyirsən? İlham Əliyev və yaxud İlham Əliyev yox, Erdoğan. Erdoğançılar Erdoğan. Onlara niyə terrorist deyirsən? Onlarda 100 minlərlə qoşunu var. Böyük ərazi qanunu, kitabı, bayrağı. Onlara niyə terrorist deyirsən? Dəli həmvətənləri, dəli soydaşları. Xəbəriniz var mı xəbərdən? Xəbəriniz var mı xəbərdən? Yəqin ki, var xəbərdən. Amerikanın artıq üçüncü təyyarə daşıyan gəmisi gəldi. Gəmisi gəldi. Artıq dənizaltılar gəldi. 50-yə qədər. 50-yə qədər təyyarə daşıyan gəmilər. Torpido. Tək torpido yox. O ən ağır Ballistik silahlar daşıyan sualtılar. Hamısı gəldi ora. Ay qardaşlar. Bunlar deyir, Türkiyəni mühasiriyə alıb 16 dənə nə biləm Amerika bazası var imiş. Nə 16 bazı? Mən 16 bilirdim. 16 böyüymüş. Türkiyənin daxilində. 16 böyük hərbi baza var. 16. 10 dənə orta səviyyəli. Ümumilikdə Türkiyənin içində Amerikanın 40-a qədər hərbi bazası var. Məxvi, qeyri-məxvi. 40-a qədər 40-a qədər yox, 40 hərbi bazası var. Hərbi baza demək olmaz buna. Radiolokasiya var, müəyyən başqa təyinatlı elə yer var ki, orada 5 əsgəri var. Elə yerdə var, heç əsgəri yoxdur orada aparaturasını quraşdır. Ağrı ki, Amerikanın 40 torpaq ərazisində, 40 yerdə gücü var. Dəyərli vətəndaşlar. Baxın, bu qədər 3 dənə təyyarə daşıyan hələ İtaliya orada, Fransa orada, Kanada orada, İngilisin ki, İngilisin donanması kimi donanma var. Dünyanı titrədir. Dünyanı titrədir. Getdi Amerikanın Müdafiə naziri getdi Hindistana. Nəyə getdi Hindistana? Lloyd Austin. Nəyə getdi Hindistana? Getdi ki, Çinin belini qırmağa hazır ol. Pakistanı deməyə ehtiyac yoxdur. Əfqanistan da Taliban, yəni deyək. Talibanı Pakistan yaradı, mayasını Amerika. Taliban da bir devlətdir. Onların hərəsi bir atom bombasıdır. Lazım olan yerə girəcəklər. Deyələ mətələr. Yəni, güya bilmirmi ki, Çin harasa burnunu soxsa, Hindistan belini qıracaq. Pakistan.
Pakistan, Hindistan, hele o ada devleti. Bundan başka Taliban. Değilemedim. Burada ne de mesele bilirsiniz mi? Esas meselelerden biri de odur ki dünyanın bu saat neftten temin edilen 22% Çin'dir. Dünyanın neft, bütün neftinin, dünyanın neft temin edilen, yani az kala 4'te birini Çin temin edilir. Ve Çin'in dünyanın temin edildiği, emal edildiği neft ve neft məhsullarının 80% bax o bölgədən çıxarılır. Bildiniz mi? O Suriye, Irak, o Körfəz, o bölgə, o bölgədən, həmən bölgədən çıxardı. Sizin xəbəriniz var mı ki, Səudi Ərəbistanı, bir Ərəb ölkələri, ümumiyyətcə Ərəb ölkələri, Çin oradan neft çıxardı. Artıq Amerikanın ağırlığı orada azalıbdı. Azaldığı hiss edilir. Düzdür, Amerika hərbi bazalarını yerləşdirdi. Nəsə güdürdü, nəsə düşünürdü. Bəlkə neft, başqa hidrogen, bor, başqa eraları, başqa şeylər düşünürdü. Ancaq düymə basıldı. Düymə basıldı. Dəyərlən vətənə. İndi artıq düymə basıldı. O boyda ordu gəldi. Heç İraqı işğalı, İraq Səddam Hüseyin devriləndə bu qədər ordu gəlməmişdi ki, o qədər ordu gəldi. Baxın, Həmas da nə dedi? Dağıtdıq, töktük, neynədik, nə qaldıq? Nə dağıtdıq? Həmas dedi, 134 tank vurmuş. 134 tank vurmuş. Nə ilə vurmuşsan? RPG ilə. RPG ilə vuran tank sadəcə zədələnibdi. RPG ilə vurulan tankda yarıdan çox halda insan ölmür orada. Birazcık olur kontuziyalı. RPG ilə. 134. Bu anda İsrail dedi 34. Lap deyək, bunun dediği de olmasın, onu da dedi. Bu şişirdik deyir, bu azaldık deyir. Ortalama deyək, 70 tank itirdi deyək. İtirdi de bu tankların hamısını, Merkabi de tank, o tankların hamısını bunlar istehsal eləmirəm, 5 dəqiqə bir tank çıxır zavoddan. Orada bak böldüler, parçaladılar. Gəzdi. Hani kırmızı çizgisiydi Hizbullah'ın? Hani Hizbullah? Hani İran? Gördünüz İran bu defa salam. Belə de olsa salam verdi İlham Əliyevə. Ve hələ biraz da irəli gedərək, reisi dedi ki, İlham Əliyevin könlünü almaq için. Azərbaycan öz ərazilərini bərpa eləyir. Belə dedi ha. Təbrik zad eləmədi ha. Şadan dedi bərpa. Çoxdan da olan arzunu yerinə belə. Niye? Niye? Reisi pusat necə deyirlər? Vuracaqlar sağdan soldan. Dağıdacaqlar. Heç olmasa İlhamla münasibəti əvvəlki kimi pozmaq istəmir İran. Zaman zaman pozulur axı bu. Bəli, deyəcəksən bu İranın başında duran Amerikan tulası deyil. Bəli, Rusiyanınki də odur. Türkiyəninki də odur. Vallahi, billahi. Sadəcə hökumətlərdə də bir dərin güc var, bir qüvvə var. Onlar istəmir. Sadəcə bilsələr ki, məsələn Putin ətrafındakılar, Putin Rusiyanı parçalamaq istəyir. Amerikanın qlobal güclərə savaş açmaq deyil, elə qlobal güclərin adamıdır. Ya Türkiyə, Erdoğan, ya o birisi. Dincilər çıxıb orada sıraz Erdoğanı parçalayacaqlar, devirəcəklər. Bu andan... Bağına bu boyda ac qalırlar, devirmirlər. Ama o dinçilər çıxırsa devirəcəklər. Sən buna görə Fələstinə kömək eləmirmişsən. Necə kömək eləsin? Sən nə danışsın? Gerizəkalı, gerizəkalı. Ne kadar axmaq adam olasın? Türkiyə neyini yə bilər? Rusiya sıraz orada 50 dənə Putin var. Dərin devlət. Onlar çıxıb sıraz 100 illərə dayanan dərin devləti var. Sonra Putini parçalayarlar. Ya burada İrançılar parçalayar o rəisini. Türkiye deyirlər girsin Fələstinə. Nə tər girsinə? Ağlınız özünüzü idarə eləyir mə? Nə tər girə bilər Fələstinə? Birinci, Türkiyənin başında duran Erdoğan özü Yahudidir. İkincisi, arvadı da ərəbdir, minəni eləyiblər əminə. Bax necə ola bilər axı? Mən başa düşmürəm. Necə ola bilər axı Türkiyə getsin qəzada savaşsın? Türkiyə necə gedə bilər ola? Türkiye'nin orduya ayırdığı pul ne kadardı? Yazın görün bura. Türkiye'nin Google'da bakın Türkiye orduya ne kadar pul ayırır? Silahlı kuvvetlerine. Mən bilen kadarın 23 milyardır. Mən bilen kadarından. Belki de azdır. Yazın tez mənə deyin onu. Burada yazın.
Google'da yazın Türkiye savunma sanayisine ne kadar para harcıyor. Böyle yazın çıkacak. Türkiye ne kadar pul ayırır orduya? O boyda ordu değil. 2 milyonluk ordu. İsrail'in orduya ayırdığı puldan kat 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 az pul ayırır. Kat kat az. Mən bilən qədərindən 23 milyardır. Mən bilən. Bəlkə də çox deyirəm hələ. İsrail 80 milyard ayırır. Ondan əlavə neysə ne orduya gələn pul. Dünya Yahudilərin əlində deyilmi? O da bax bir dənə çıxdı dünən 500 milyard dedi Yahudilər arzularını yerinə yetirmək üçün, planlarını həyata keçirmək üçün dünyanı idarə edən Yahudi Rothschild çıxdı 500 milyard pul ayırdı. Lazım olsa 5 trilyon da ayırmaq imkanı var. Adamın hələ 2009-cu ildə 15.9 yoxsa 15.5 trilyon pulu var idi. Yəni 16 trilyon pulu olubdu adamın hələ 2009-cu ildə. 16 trilyon. Bir adam yazanmadı, tapıb yazanmadı ki, Türkiyə savunma xərclərinə qədər. Türkiyəni yeyib bitirirlər, Türkiyədə nə qalıb ki? Bildim, Türk əskəri güclüdür. Dünyanın ən güclü əskəridir. Ancaq onun torpağından bir qarış qoparmağa çalışarsansa, ancaq ya hürriyyət, ya şəhadət deyəcək, vəssalam, başqa şey deməyəcək. Amma sən götür bunu gəmilərə doldur, apar hardasa boşalt, orada savaşsın. Yox, qardaşım, bu ordu ilə bu prezident, bunu eləmək mümkün deyil. Bunu eləmək mümkün deyil. Necə sən savaşa biləsən bankçılarının? Erdoğan necə İsrailə qarşı savaşa bilər? Bütün Türkiyədəki bankçıların, bütün hava limanlarının, bütün sərmayənin 80%-i Rothschild-indir, Yahudilərindir. Nə olsun, nə sən gəlib Qətərin ərazisi 11 min, nə neçə min kvadrat kilometrdir. 2 qatdan artıq 23 min kvadrat kilometrə qədər Qətərlər Türkiyə ərazisini satın alıb. Torpağı satın alıb. Nə olsun ki? Sabah da başqa hökumət dalına təpik vurub çıxardacaq. Kutsal torpaq satıla bilməz. Atatürk deyib. Nə olsun ki? Deyilən vətənim, geri zəkalılığa baxa. Türklər geçsin yahu İsraildə. Türk əskərinin qanı bu qədər mi ucuzdur? Vaxt var idi Osmanlını yıxan kim oldu? Rothschild oldu Osmanlını yıxan. Rothschild ailəsi oldu Osmanlını yıxan. Elə o fələstinlilərlə yıxdı. 15 min Türk əskərini necə deyim, təhqir elədilər. Alçaltdılar, arxadan vurdular. Biabırçı vəziyyətdə onları oradan çıxartdılar. Biabırçı vəziyyətdə. Dəyərli soydaşlar. İndi Türk əskəri. Laf deyək ki, vuruşmaq. Laf deyək ki, vuruşmaq. Türkiyə nə istehsal edir, qardaş? Nə, bayraqda? Bu bayraqlar 5 dərəcə marozda çalışmırdı. Əcaba 45 dərəcədən yuxarı istidə çalışırmı? Birinci ara bundan başlayaq. İkincisi, o rejim İsraillə savaş aça bilərmi? Bütün iqtisadiyyatın 80%-i Yahudilərin əlindədir. Rothschild ailəsi savaş aça bilərmi? İkincisi, İsrail lazerli silahlarla külə döndərməzmi? Sən gəmilərlə nə tək gələ bilər? Quru sahəsi yox, ancaq gəmilərlə nə tək çıxarma yapa bilərsən sən? Heç Amerikanı qoy qıraq, heç o birilər qoy, nə də dağı dallara ki, nə danışırsın? O dünən göstər, biosfer qatıb, nə də o hava olmayan yer, birbaşa hava o, bu oksigen olmayan qatda, atmosfer qatında. Raketlə necə uğurlu əməliyyat aparır. Nə bilim, nələr, nələr, nə tər dağıdırlar, nə tər sökürlər, nə tər tökürlər. Ona görə elm deyirdi, bax, Peyğəmbər deyirdi ki, mən kiməm, çobanam, elm, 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 elmlə məşğul ol. Değerli vətənlərim, değerli soydaşlarım, yəni bu sadəcə gülünç doğuran müəyyən şeylər var. Demək keçdik. Bu nə idi burada? Hə, yaxşı. Buna bax. Şəhidin ailəsinə baxın, bir də keçinin evinə baxın. Baxın, değerli vətənlərim, değerli soydaşlarım.
Azərbaycanda şəhidin evinə baxın, keçinin, keçilər qalan yerə baxın. Bu keçi belə komfort yerdə, yox deyəcəksə, keçi də qalmalı da belə yerdə. Qardaş, dünyanın harasında keçi belə yerdə qalır? Dünyanın harasında keçi belə yerdə qalır? Ha? Heç arası. Zomun normal dam tikinində, burada bu materiallar hamısı xarici ölkələrdən gələn villa tikimiz. Deyiləm ki, keçilər üçün villa tikiblər. Baxın, keçilər üçün villa tikilib. Keçinin ağılı mı artacaq, südü mü artacaq, nəyə artacaq? Keçilər üçün villa tikə bilirsiniz. Amma bu şəhid qazi ailəsinə, bu şəhid evini, bunu tikənmirsiniz. Ha? Ay qardaş, bu zəfər bayramının poxa çıxdı. Hər gün bir sensasiya ortaya qoyulur. Elə bilirsiniz bu keçi damlan İlham Əliyev göstərmək istəyib. Yox, İlham Əliyev belə şeyləri gizlin saxlayır. Hələ sizin xəbəriniz yoxdur ki, Qarabağda nələr tikilib, o tikilişlər bizə qədər gəlib çatsa, məxfi qalmasa, xalq barış kələyinə dönəcək, hələ bəlkə üsyan ola bilər. Elə şeylər tikiblər orada, elə şeylər ediblər özləri üçün. Ay qardaş, Şuşa kimi qəhrəman şəhərdə pişiklər domiki, yəni qəhbələr domiki tikiblər, domiklər, ancaq fuşdan məşğuldular. Ay qardaş, ay qardaş, şəhidlərimizin qanı tökülən torpaqlara indi İlham Əliyevin mehriban istəyi ilə Bakirə qızlarımızın qanı töküləcək o torpaqlara. Bəs deyilmi İlham Əliyev ərəblər üçün otellərində Bakirə qızların Bakirəliyini satdın, Bakirəlik qanları töküldü. Bəs deyilmi? Puş sənin şərəfinə tüpürüm, puş sənin qeyrətinə tüpürüm. Bir adam ki, götünü, arvadını qumara qoya. Bu ailədən siz nə gözləyirsiniz? Ay vicdansız. İlham Əliyevi sevən, ancaq anasının bayışının başını tutan oğraş ola bilər. İlham, özdə ən mırdar adam üçün tutan oğraş ola bilər İlham Əliyev. Dəyərli həmvətənlər, dəyərli soydaşlar. Alo, alo. Abi, Türkiyədə də vururlar. Baxmaq olmur. Deməli, bu Türkiyədən atıblar deyə qabili. Bax, çəkdim, attım. Efiri vururlar. Birbaşa YouTube-dan təsir edirlər, dostlar. Budur, bax, deyə çəkdim, attım. Bax, gör, nətər vururlar səni efiri. Budur, bax. Budur, bax, vururlar, bax. Çəkib atıb, bax, mən. Fırlanır, bax, qaranlıq. Hadi, bax, vururlar. Budur, bax. Səsim gəlmir, donur, bax. Vururlar. Qaralır. Tutulur. Tutuldu, bak tutuldu. Türkiye'de bak tutuldu, İstanbul'da. Bak tutuldu, açıldı. Tutulur, açılır. Bak görürsün mü efiri necə vururlar? Görürsün mü necə vururlar? Değerli vətənlər, efiri necə. Ancaq baboşun efirini vurmazlar. Bak. Çay xanaya gitmeyesem. Yo, gitmeyesem. Arvat dedi, gitme. Mən arvat desə, deyicim ki, çarxanaya gedim, ne kişilərlə gedib oynayım. Bütün gün arvadın yanına oturaşam. Nə qaldım? Kişi, yox, səhvdir, qoy mən deyim. Kişi çox evdə oturdu. Bunun niyə efirini vurmurlar, ha? Türkiyədən deyir, abba, bir tərəfə deyir, sənə baxıram, bir tərəfə prinsipiyanla bunu qoymuşam. Niyə bunun efirini vurmursunuz, baboşun? Mənim efirimi vurursunuz. Ha? Hədəflərimizə çata bilməyək. Avropa bizim kim olduğumuzu, bu qədər reytingli adam olduğumuzu Avropa görməsin, İlham Əliyev. Ha? Ay, sənin ağzına, sən mənim efirimi vuranın, anasının bayışının ağzına qabil sevənlərin qara daşşaqları olsun. O pişiyi çıxardım, bizə verəcəm. Qara daşşaq, onsuz da sikilib qutarıbsınız siz, var yoxunuzu sikilib. Onsuz da sikilib qutarıbsınız, oğraş uşağı oğraş. Efiri vurmaqda nə əldə edəcəksiniz? Ha? Hədəflərimizə mi çatamayacaq? Ha? Gedək xəbərlərimizi davam elətdirək. Bircə dəqiqə, burdan görə harada qaldıq, hə, bu tərəfdə qaldıq deyəsən. Buna bax, buna. Mə, poxa saldı bu dincə halin. O da bax, indi, o da bax. Hanı bə, həmaz. Ay, həmaz. Hanı bə, qırmızı çizginiz idi. Bax, bu da sizə Qazizə şəhəri. Hanı bə, qırmızı çizginiz idi. Bax, İsrail tanklarının müşahidəsi ilə bax, bütün əhali ağ bayraqlarla çıxır, bax, ağ bayraqlarla. Hani müsəlman ölkələri, baba, hani o qırmızı çizgi
Gəzza kırmızı çizgi deyənlər. Hani? Hani baxın, hani baxın. İsrail tanklarına baxın. Baba hamısı ağ bayraqdan çıxır bax, hamısı. Baba hani? Düzdür, bunlar çıxacaq sonra qayıdıb gələcəklər. Baba hamısı ağ bayraqlara baxın. Niye Müslümanı bu kadar sındırdınız? Ay Hamas, ay İran, ay Hizbullah. Deyirsiniz ki, çıxdı Hizbullahın da başında duran, İranın da başında duran, Hamasın da başında duran, dedi biz bu savaşa girmeyecek. Hani siz Amerika sizden korkurdu be? Hani Amerika sizden korkurdu be? Girmeyecekdirsə, niye bu xalqı zibilə saldınız? Xəstəsi var, uşağı var, çocuğu var. Niye yazıq elədiniz bu xalqı? Hani demeli siz... Gör nə deyir, Hizbullahın başında duran 50 min deyir, ordusu var 100 min. Deyir bizim üçün Livan vacibdir, Livan. Biz deyir orada savaşa girməyəcəyik. Deyir dağ fare doğurdu deyir. Dağ fare şeydən misal çəkir mənə. Cəmaata. Bütün hamının ümid qırır. O çıxış eləyəndən sonra artıq ham o da Hizbullah da çıxır rəhbəri çıxış eləyəndən sonra hamı bildi ki xalq hamısı bildi ki körpəsindən tutun qadından kişiyə. Hamı bildi ki İran Hizbullah, Hamas bunları oyuna saldı, zibilə saldı. Hamı bildi. Və nə oldu? Nə oldu? Nə oldu? Gördünüz? Çıxdılar. Çıxdılar. Hani be, deməli burada körpələr ölə bilər, qadınlar ölə bilər, amma bunların bayavikləri ölə bilməz. Bunların bayavikləri qiymətli ölə bilməz elə. Nə oldu bəs sizin? Hə, Hizbullahdan İran dedi ki, bizim qırmızı çizgimizdir Qazidə. Nə oldu be? Böldülər, aldılar. Ən çox da tuneller şimal hissədə idi. 1500 tunelin artısı mini şimal hissədə idi. Nə oldu be? Aldılar axı. Hə, 360 deyirsiniz İsrail əskəri öldürmüşsünüz. Hə? Və 11-12 min ölən dinc əhalidən danışmırsınız mı? Bundan 10 qat artıq ölən Həmas üzvündən, yəni 20 qat artıq ölən Hizbullah üzvlərindən danışmırsınız. Buna bak. Buna bak. Tunele bak, tunelin üstündedir bak. Tunelin üstünde, ay, çıxırlar Türkiye kanallarında göt göt danışırlar. Bu ordunu məhv eləmək olar. Buna bak, bu ordunun sahibleri dünyanın sahibidir. Bu ordunu məhv eləmək olar. Fikir et, gün baxıram. Baba, imin bu kadra baxıram, bak, bu kadra. Bak, bugün dostlar. Bugün bak, o biri var et danışır, göt göt danışır şeydə, Haber Global'da. O bir qoca var et cırıl diye, heç kimə de imkan vermir danışmağa. Danışır. Mehdi Ağar, Abdullah Ağar, göt göt şeylər de, hamısı götün dalı yağıda ki. Onlar Fuad Ağa evzəngilər de, dedi ki, kişi, nə danışırsınız dedi. Dedi, bizə kim pul verirsə, kim nə deyir, kim hansı deyir, o istiqamətdə biz danışırıq. Qarışqanı fil eləyirik, fili qarışq eləyirik. Baxın, deməli bu kadrlardan qabaq. Haber Global'a baxdım biraz bugün maşında. Boşluq idi maşında. Deməli deyiləmədi. Haber Global'da danışır. Deməli, bax bu əməliyyatlardan sonraki kadr qoyublar ortaya. Traktor quyuların üstünü bastırır, quyuların. Deyir ki, hətta dənizdən su çəkib quyuların içinə dolduracaqlar da məhv edəcəklər. O quyuların içində olanları danışır. Deməli, dəyərli həmvətənlər, hamısı belli oradakılar. Yox, bu yalan söhbətdir, bura qazizət döyül, bura belədir, tunel belə olmalıdır, bunun orası belədir. Biri çıxdı, nəhayət ki, orada Albay var idi. Çıxdı, dedi ki, bu, bir baxın, kör gözünüzlə baxın, dedi. Bu dedi, hansısa binadır, dağıdılıb içində olan tuneldir. Sonradan uşaq kadrlar gəldi, bax bu döyüşlər, bundan sonra bu proseslər uşaq gələndə utandıqlarından qaldılar belə bax. Utanmaq da yoxdur ya bunlarda. Utanmaq da yoxdur, deyərləm bələm. Sonra belə o qoca xırıltılı şey. Güya ki şeydir, hərbi ekspertdir, nə polkovnik olub, nə pox olubdur. Qoy onu tapıb göstərəcəm sizə. Deməli, inanın Allaha deyirəm. İnanın Allaha, qoy Xəbər Qlobaldan sonra tapıb sizə göstərəcəm onu. Adı da bir cürədir, sırığın. Deməli, gör nə deyir ha. Aya, mən baxanda söyürəm də onlara. Mən bunlara baxanda, sözün əsr mənasında söyüb batırıram, dözmürəm. Görə buradadır mı?
Deyir ki, Amerika gələcək çıxarma yapacaq, nə bilim nə yapacaq, 6 dənə çıxarma gəmisi gətirib, gəminin içi dolu desantdır, nə bilim nədir. Gerizəkalı. Elə orada biri yaxşı cavab verdi, bir nəfər çıxdı. Gerizəkalı, sən dəlisən, nəsən? Heç kimə də danışmağa imkan verir. Amerika durub 6 dənə gəmi ilə çıxarma yapıb, Türkiyəni işğal eləyəndimi, ağlına gələni danışırsan. Finansmanında buyurun, buradadım. Paranın atlanması da geçiyor. Bu nedenle burası önemli. Yani bu göre baba. Burada Masat'ta bu göre bu raporunda bu bir cedeğ Haber Global'da bu sürtüyü tapabilirim biz. Aya ne günde daç, ne günde daç. Bula dostlar. Xırıldıya xırıldıya da danışır elə bil içində qalıb çox payı oğlanın. Deməli dəyərləmə bir cedeğ. İstəyərdim tapım onu sizə göstərəm. Vacib de öyle. Ne haranın sürtüyüdür, haranın türküsüdür ki. Sadəcə adam qırla qalır. Yox, Amerika Türkiyəni vuracaq. Amerika dəlidir Türkiyəyə dursun, 6 gəmi ilə çıxarma yapsın. Amerika lazım olsa kimisə kiməsə qırdıracaq. Sadəcə əzələsinin gücünü göstərir, nümayiş elətdirir. Lazım olsa kimisə kiməsə qırdıracaq. Budur, bayağı yığılırlar bura. Bu lüks araç şu an mali şube ekiplerinin hamısı gerizəkalı. Burada bir bakan olmuş adam var. Adam dəhşətə gələr də, yəni bunların dəyərli vətənlərim. Sadəcə ya deyirsən gerizəkalıdır, ya da bunları istiqamətləndirib danışdırırlar. Ona görə adam dəhşətə gəlir. Söyə-söyə duram, mən onlara baxa bilmirəm. Çünki yalan danışırlar. Keçək Bakıda körpü uçdu. Ay bu qədər körpülər niyə uçmalıdır, ha? Bəlkə elə bir sizlə danışırsınız. Bax, körpü demək yol demək. Strateji deməkdir. Ən böyük strateji hədəflər nədir? Körpülər və yollar. Əcaba, hər yerdə körpülər uçur. O dəfə də şimal bölgə ilə körpü uçdu. Bu nə deməkdir? Bu körpülər niyə uçurdular axı? Budur, yenə Bakıda. Niyə uçdu körpü? Dəyərli əməkdaşlar, bax şimal bölgədə bu körpülər niyə uçmalıdır? İlham Əliyev GTA-GT körpüləri də mi uçurdu bu şərəfsiz? Bu alçaq nə eləmək istəyir? Nə yapmaq istəyir? Buna bax, efirlərə çıxıblar, hansısa bir geri zəkalı axmağı çıxardıblar, görək axmaq nə deyir? Sorduğumuzda 13 yaşında deyir, ərə getdi. 13 yaşında ərə getdi, 35 yaşında nənə oldu. Nənə oldu. 35 yaşında nənə oldu. Deyir, ərə getmək yaxşı şeydir. 13 yaşında. Gəlin baxaq. 13 yaşında necə ərə getmək olar? Bu devlət hara baxır? O valideyn, o nəsil, kök, o axsa, onlar hara baxır? Baxaq hələ. Təbii ki, bunda qeyri-adi bir şey görmürlər və 35 yaşında artıq nəvələrimiz olacaq deyilir. 13 yaşında ailə quranlardan biri də bunlardır. Mən 14 yaşında evləndim. Buna bak buna. Sevə-sevə evləndim. Sevə-sevə evləndim. Ay bədbəx, 35 yaşım var. Ay bədbəx, sən Almanın 70 yaşında, 60-70 yaşında qadınlarından qoca görünürsən. Ay, bədbəx. Döz də deyir, mən sevə-sevə evləndim. Hələ bir gəl, bu gədə oğlu gədə nə deyir görək. Gədə oğlu gədə. Hələ bir qızımı da deyir, 13 yaşında verəcəm ərə. Gədə oğlu. Devlət yoxdur. Devlət yoxdur. Devlət kanallarında yayımlanır bu. Devlət yox. Devlət yoxdur, yoxdur. İnsaf da mı yoxdur? İndi dinəndə deyəcəklər ki, Peyğəmbər nəm 8 yaşında qızı nərə verdi, nəm o birisi 13 yaşında aldı, bu birisi belə getdi. Ay qardaş, baxın. Düzdür, məni sevdi, mən də onu sevdim, götdüm, qaçdım, canına sağlıq. Ailə qurduq, gözəl göyçək, yaxşı, büyük gün sevinirəm, yaxşı ailəm var. Sevinirmiş. Əlləşirəm ki, tez evləndirəm, 13 yaşıdır. 14 yaşıdır, 15 yaşıdır, onun fərqi yoxdur, tez evləndirəm. Mən də ona çəlləşirəm ki, çəlləşir. Tez evləndirəm. Əlləşir. Nəvə, nəticə, bu qocalığı, bu yaşayışı görmüş olan. Yaşayışı. Bu nəvə. Canınıza, mən kızımı da tez evləndirəcəm, canınıza sağlıq, gözə. Elə bizim ədət qanunumuzda var,
15 yaşındayım. Sevdim, evlendim. Bagrayanda sevdik, berberimizde evlendik. Ere gitmek çok yakış şeydi. Ben beğenirim. Tabii ki 21. Değerli vatanlarım, değerli soydaşlarım, görürsünüz mü? Ben ne diyesem bu küçüğe? 13 yaşında da uşaq gedib, 14 yaşında da uşaq mı doğmalıdır? Birbaşa ölümdür. Birbaşa çok tehlikeli bir şeydir, değerli vatanlarım. Burada demeli başka bir kadın. Bakın kardeş, bakın, aziz hürmetli, aziz bizim milletimiz, halkımız. Bakı Xanov'da 6 nömrəli, 6 sayılı Oba Market'de məhləmizdən almışam. Buna başa qalat, üstə qurtlara bak. Baba bak, burada bak. Bizim millətə bunu yedirdirlər. Buraya bakın. Baba. O gün yedib almışam. 32 manatlı şakalat almışam. Hamısı da evdə ailədə işlənib. Nəvəmə də göndərmişam rayona. Bak, bütün bu şakalata. Baba. Hamısı qurtdur. Bəbərinlə də danışmışam. Qurtdur şakalatı bizə yedizdiriblər. Burada bak. Buna bak. İçindən çıxırsan qurt çıxır. Buraya bak. Bak. Bak şakalata bak. Bak burada. Bakın kardeş, qiymətini salvar aşağı, ona görə sorabı keçmiş. Getdim bayaq Oba marketin içinə göstərdim, orada danışdım. Həmən bu şaqalat polkada yoxdur. Bizim millətə, Azərbaycan millətinə satıb yedizdiriblər. Qurtlu şaqalatı yedizdiriblər. Üzləri ağ olsun bunların. Bizim millətə belə şaqalat. Kimə? Mehribanın marketlərdir. Kimə nə şikayət eləyəsiz? Mehribanın marketlərdir. Kimə nə dəqazat eləmək olar? Kimin adamı səsini çıxardanın dərisini soyurlar. Dəyərləmədə mən xəbərlərimi verirəm. Buna bak, şülüme. Aya bu şülüme bak. Bu meyxana deyən kimdir ümumiyyətçi? Bu meyxana deyən gədənin adı nədir? Bu şey, bu şəkil çəkdirmək istəyibdir. O da deməli, dəyərli vətənlərim, o da Pərviz Bülbülədir. Nə bilim, bu nədir? Hə, Bülbülə. Bir adamın kağıt adı Bülbüldən, Mülbüldən olar. Daha nə sözüm var. İntazı Bülbülə deyilən bir kəsəbə də var. Oradakılar inciməsin. Belə sürtüklər necə deyərlər, qəsəbənin dadını batırır. Pərviz Bülbülə bu özünü belə təmsil eləyə bilmir. Bu şərəfsiz kimdir ki buna gedib bax belə şəkil selfie çəkdirmək istəyirlər, onu da qol bu deyilib aparırlar. Kimdir? Bax, 4 dənə buğa düşdü yazıq balaca uşağın üstünə. Ya deyib, selfie çəkdirmək istəyib də. Dəyərli vətənlərim, dəyərli soydaşlar, selfie çəkdirmək istəyib də, nə qaribə bu? Niyə eləyirsiniz ə bunu? Yazıq deyil mə? İndi o bülbülə sakinləri, o Pərviz bülbülənin üzünə tüpürün, ə? Bu qarada bu götündən bir soğançalıq götü yoxdur bu Pərvizin. Kimdir ə bu? Sürtüklə şəkildir. Yəni, biz qınamada bizim insanlar belə pis çıxmasın. Orada bayram nurlu olsa, bayram nurlu üçün bülbülədən də üstün yarış gedəcəkdi, deməli, selfie çəkdirmək üçün. Salam, bəy, nə desən? Nə var, nə yox? Bəy, bilmirəm, bu mövzuda deyiblər sənə, danışmısan, danışmamısan, bu sənə deyim də. Bu, yeni bir nəfər var, məndən xahiş elədi, ev tutmağada ona, kvartirant. Deməli, burada yığırsan, ancaq ruskilərə verir də əksəriyyəti. Ruskidən sonraki millətə həm 5-ci, 6-cı soft kimi baxırlar. Maraqlı deyib, bunların götünə bunlar nəyə girirlər? Mənə o çatmır. Bizimkilər bunların götünə nəyə girirlər? Gəlsin bura bir dənə Azərbaycanlı görüm, zəng edeyim. Uzun sözün qısası, dəyərli əmətlərlərin, baxın, Bakıda bilirsinizlər Rusiyada müharibə gedir. Nisbətən imkanı olanlar, ruslar da bəzi ölkələrə köçür. O cümlədən postsovet məkanda Bakıya köçənlər də var bu arada. Bizimkilər ancaq götə girirlər, ruslara verirlər evi, ruslara verirlər. Niyə yaxşı yahudilər? O gün qardaşlardan biri, qardaşlar yox, elə hökumət kanallarından biri elə aeroportu çəkdi, Bakı aeroportunu. Yahudilər doluydu. Yahudilər də gəlir. Niyə yahudiyə vermirlər evini, ruslara verirlər? Niyə? Ən çox da uşaqlı qadın gələndə onlara verirlər, bax, cavan ailələrə. Çünki Natasha götü yalamaq istəyirlər. Yahudiyə bilirlər ki, Yahudinin arvadına yaxın gedənməzlər. Yahudi götünü dağıdar. Bilirlər. Ona görə ruslara verirlər.
Bakıda. Siz bizə it yerinə qoymayın. Çornu şopu qara demək deyirlərsə, yoxdur vaymat deyirlərsə bizə. Ən yaxşı sözləri budursa. Bizi it yerinə qoymurlarsa. Siz niyə Bakıda onları başınızda gəzdirirsiniz? Dəyərlən vətənlər. Buna bax, bu da zor deyir ha bu. Elə gerçəkləri deyir. Bax. Məsələn, kəsib, tağır, yazır. Dibində bizim hiç gəlbiyi olmayan adam da məsələn bu dərmanı alıb istifadə edir. Məsələn, kəsib adam xəstələndə nə olur? Ne olur? İşte ne olacak? Gelir girip banka, kilitin altına, yazık et, oradan 15 bin pul çıkardır, ölür kalır ortada, 15 bin de kol mekrabe getirir, yiyir, dağıdır, gelir bu yasmeleri, yasa da pul yıkılır, ama hoşbet dağılır, ölen kim olur? Kasır. Ama ben bunda el eylezim ki burada ölme sebebi olmayacak. Elim için düzdür, kilitini götürecek, kilitini, kilitini bizim biz yiyecek. Ama o yaşayacak. Yetmeli, sonuna yaşayacak. Mesela ben kasım. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Baxın ha, İlham Əliyev gör kimlərin pulunu yiyir dostlar. Bizim bir Arif Paşayev çəkibdi. Baxın, baxın dəyərli vətən, baxın. Ha, burada İlham Əliyev və adama deyirlər ki, sən Putinin götünə girmək üçün, Putinin götünə girmək üçün çıxarırsan o 41-45-də Ruslara, Almanlara qarşı savaşanlara medal, nə bilim, pul zad verirsən. Ha, bu kişi Almanlara qarşı savaşmayıb, ha? Ha, İlham Əliyev. Bunların pulunu kəsirsən, ha, bu qoca nənə ilə babanı. Dərman ala bilmirlər, nə neçə yaşlar var. Baxın. Bir gün gəldik, bir yoxdur. Gənə yoxdur. Bir gün bunun pulu olmalı idi. 136 mı? Ha. Ha. Vermir, kimsə çıxardıb yoxsa vermirlər. Vallahi heç demədilər. Yox, bağlıydı. Yazdığın bax, ağzında protez dişi də yoxdur. Bu adam 200-300 manadı yoxdur ki, protez dişə bir dənə dişi var burada. Yazdıq. O vaxtı qoca yeməyi deyirdilər, sulu yemək. Niyə görə qocalar o vaxt sulu yeməyə meyilli idilər? Çənə kaslarında da biraz problem var idi. Ancaq yeri gəlində biraz qıyma, kabab, lülə kabab zad yemək olur axı çiftə zad. Ancaq çünki protez diş almaq ya düzəltdirmə imkanı yox idi. O vaxt dəl çatmaz idi. İndi 200-300 manatdır, 500-600 manatdır. Baxın, protez dişlərini belə düzəltdirə bilmir. Gör nə deyir, ha, deyir. İkisi də gəlib boynu pükə-pükə. 110 manat deyir köçməlidir. Çox kimi yaşa görə pensiyadır da. Ay qardaş, siz heç vaxtı pensiya alamayasınız. Ancaq pensiya almaq üçün 40 min vergi ödəməniz lazımdır. Heç o vergini müəllimlər ödəyə bilmir. 30-40 il işləyən müəllimlər ödəyə bilmir o vergini. 40 mini. Siz sadəcə yaşa görə pensiya alacaqsınız. O da deyirlər 110-120 manatdan qalxıb olmuşdu 180 manada. Ancaq görünən odur ki, hələ bunlar da qalxıb eləməyibdir. Baxın, nənə, baba. Deyir, bir dəfə gəldik deyir, köçürmədilər. Bunu aparan, çəkən adam da yazır ki, 3 gün əvvəl bu yaşlı insanları, bu da özü sevdiyimiz adam da bu. Xatırlayırsınızsa, 3 gün əvvəl bu yaşlı insanlardan müsahibə almışdım. Mənə yaxınlaşıb 2 ay pensiyalarının verilmədiyini bildiriblər. 2 ay. Bu gündə qarşıma çıxdılar. Yenə də bildirlər ki, pul karta vurulmayıbdır. İndi rayondan haradansa gəlirlər ki, alladırlar və pul vurulacaq bu günə qədər. Yenə gəlirlər ki, ikinci, üçüncü ayları belə karta vurulmayıbdır. Yazıq deyilmi bu insanları belə? Ay qardaş, keçi ilə şərait yaradı bu, yəqin ki, masonların o simvoludur da keçi, yəqin ki, İlham Əliyev. Bunlar nə düşün, bunlar necə, nəsə? Ağlayır, ki? Avtobus pulları da yoxdur. Lənət eləsin, sıfırız yerlər, Allah lənət eləsin. Allah, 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 Allah,
İlham Əliyev, İlham Əliyev, İlham Əliyev. Allah belanı versin İlham Əliyev sənin. Bu millətə bu qədər zülmü necə edə bilirsən axı sən? Ay, Allah hardadır bu? Allah niyə bunların başına daş salmır? Ay ki, bu da bizim anamızı donbalıb qayıracaqlarsa, bütün ölkənin namusunu altdan girib üstdən çıxacaqlarsa, milyonların insanları acından qıracaqlarsa, sonra İlham Əliyevin Allah cəzasını versə nə yazar, verməsə nə yazar? Onsa bu Daşşah Qırxanın nəvəsi o qədər böyük adam idi ki, o qədər şərəfli yol keçmişdi ki bu. Görürsün məsələn, xalqımızın başına necə oyun açırlar, necə? Deməli, Qəzza zolağının müasir xəritəsini göstərir İsrail ordusu. Deməli, Anklavın şimalından həm də cənubundan uğurla irəli. Hani, aldılar. Baxın, İsrail aldı. Hani, nə oldu o inqilab eləyənlər, cihad eləyənlər, İsraili bir çılpada süpürüb atarıq deyənlər? Nə oldu? Bölüşdürdü, aldı. İndi cənubun ən təhlükəli istiqaməti aldısa, ən tunellərin, silahların ən çox olduğu bölgə cənub zonasını aldısa, aşağı avtomatik alınacaq. Və oradan da cəmaat çıxır kütləri sürətdə ağ bayraq qaldırıb. Nə oldu bə? Nə oldu bə? Hani çoxunuz deyirdiniz, Həmas dağıdacaq, tökəcək, udacaq, Hizbullah belliyəcək, İran hələ yatmış şirdi, nə bilim, qalxmış, nə bilim, nədir? Ay, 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 Allah sizə ağıl versin. Heç kənə demirəm. Allah sizə ağıl versin. Buna bax. Buna bax, ay, bunlara buna bax. Sən Allah buna bax. İndi bax, buna nə düşünürsünüz? Bax, buna. Bax, buna nə düşünürsünüz? Azərbaycanlı idmançı. Bax, ha. Dadına bax, yəni. Buna baxanda nə düşünürsünüz siz? Nə düşünürsünüz? Müsəlmanlar deyir, ayda, şir ürəyi, dəhqabı atdı, nə bilim, neynədi, ha? Ay, boyunu yerə soxum səni. Ay, boyunu yerə soxum səni. Mən deyirəm, bax, mən deyirəm. 4 metrədən sən o ayaqqabını onun başına vuranmadınsa, o yaşlı quşun başına vuranmadınsa, ayaqqabılarını sən 4 metrədən onun başına vuranmadınsa, əkül başına sənin deyirəm. Başqa nə deyim mən? O vaxtı kobra var, Elxan Həsənov. Elxan Həsənov deyə Hüseynov. Hə, kobra deyirlər də, orduda olanlar kim tanıyırsa, eşidirsə yazsın, kobra. O vaxtı Nürəddin var idi, kombat. Nürəddin kombat. İndi yalan gerçək, mənim də bir əskərim var idi. Mənim piserim idi, komandir rotası idi. Nürəddin çox gözəl insan idi. Nəysə. Mənim də bir piserim var idi. O da çox gözəl insan idi. Dvatçatı da olur. Bir dəfə danışmışam bu yaxınlarda. Bir də elə-belə salam sağol elədik. 2-3 il bundan qabaq. Deməli, həmən piserim mən oradan pervod olandan sonra Nürəddin mənim piserimi götürüb özünə. Piser də batalyon piser etmişdi. Deməli, bu da Nürəddinlə çox söhbət sadə eləyir belə. Belə də sabahlı adam idi, institut qurtarmış uşaq idi. Nürəddin deyir, bir dənə adam var, Yahudi. Onu mənə də demişdi həmən o piser mənə də demişdi. Yahudi bir adam var, güllə batmaz duası yazır. Dəhşətli duadır da. Yəni, sözün keçir, güllə atsalar güllə dəyməyəcək. Belə. Haqq üçünə mənə təşrif eləmişdi o oğlan. Mən dedim, mən elə şeyə inanmıram. Ancaq onun Nürəddinə də demişdi, Nürəddin güllə batmaz yazdırmışdı ona. Nürəddin demişdi, yazdır. Qiymətə bilmirəm, 200 manat idi, 300 manat idi, 100 manat idi, hər nəsə. Zatən bu kombatdan pul alası deyil ki, bu əskər özü yazdırdı. Neynədi? O Yahudi dostuna gətirdi. Bu güllə batmaz duasını özünlə söhbət elədim. Batalyonda da danışırdılar. Bu duanı alandan bir ay, 15 gün sonra bir komandir zot var, Pencək. Kurs keçibdi, leytinant alıbdı, baş leytinant gəlib. Komandiz otluq eləyir. Nürəddin də kombatdində ağzından söz qaçırdıbdı. Tram almış adam idi. Erməni əsirliyində olmuş adam idi. Çox da şərəfli adam idi. Atası da elə avtoritet kimi adam idi. Ha, çox bu kriminal aləmdə, bu yeraltı dünyasında çox hörmətli adam idi. Çox gözəl kişi idi. Nəzər, Nürəddin avariya düşdü, dünyasını dəyişdi. Çıxmışdı deyəsən, avariya düşdü, dünyasını dəyişdi. Sözümün ondan getmir. Qusarda
Deməli nəsə mübahisə olur. Mübahisə deyəndə kombat nəsə ağır söz deyir Komandir Zoda. Komandir Zod 4 gün ondan qabaq strelbadan 4 almışdı ha, atıcılıqdan. Balaqusar tərəfdə, poligonda 4 qiymət almışdı. 4 qiymət almaq elə belə şey deyil atıcılıqda. Hələ silahlar əyri-üyrü atır, hələ şərait yox. 4 atıcılıqdan 4 alan adam elə bil ki, qapını açır, sən məni söydün eləmişdin. Silahı tutur belə, avtomatiki yox, adinoşinə, tək-tək atışdan məsafə nə qədər deyəm, 3.5-4 metr. Qapıdan düz durubsa, otaqda, günümüz otaqda keçirdə bilirik. İkinci mərtəbədə mənim, birinci mərtəbə kombatın otağı idi. 3.5-4 metr olardı, 4 metrə. Sən mənim söydün ilə adı bir dang bir cürlə atıb dəyməyib. Deyilə çiğini belə dəymədən paltarı sıyırıb keçib. Tez aynadan elə bir dal tərəfində 2 dənə ayna var idi. Bir bu tərəfdə, bir bu tərəfdə ayna var. Tez bu tərəfdən aynadan hoppanıb da, yəni belə kəllə vurub aynadan çıxıbdı. Və o aynadan çıxan ərəfiyə qədər 4 dənə cürlə atıbdı. 3 ya 4 cürlə atıbdı. Heç biri dəyməyibdi. Heç biri dəyməyib Nurəddinə. Ondan sonra o danışdı mənlə yenə də gördün. Qabil deyir, sən o güllə batmaz duasın şey eləmədin, nə eləmədin. Amma bu deyə yazdırdı. Strelbadan 4 alan adam bunu vuramayıb. Öz də həqiqətən vurmaq istəyib. Biri var ki, yalandan göyə atasan, yerə atasan, birbaşa üstünə atıbdı. Belə qaçanda biri buradan sıyırıbdı gülləni. Yaxdanıbdır da, nəysə, hər nəysə, dəyiləmətənə. Yəni, mən indi demirəm ki, bu dua qoymadı, bəlkə özü vurmaq istəmədi. Amma inanmıram, oradakılar deyir, vurmaq istəyib, vura bilməyib. Amma 4 metrədən niyə vura bilməyib? İndi hər nəysə, sözüm ondan getmir. Kobra var, it oynadan kobradır. Belə zabiti idi o, belə zabiti idi o. O, necə deyəm, Ümum qoşun zabiti idi. Onun elə zabitləri məhv elədilər. Qədrini bilmədilər. Nəysə. Kobra gəlib həmən batalyona atışdan 2 yazmışdı. Heç atış keçirmədən 2 yazdı. Dedi, bunlar 4 metrədən adam vura bilmirlərsə, 4 metrədən adam vura bilmirlərsə, 350-400 metrədən bunlar mişen vurmağı, bunlar xəyal ola bilər. Ya da axmaqlıq ola bilər, məni allada bilərlər. Dedi, siz 2 qiyməti, bax, belə 2, sizin batalyon, 4 metrədən adam vuranmırsınız. Deməli, dəyiləmədən düzdür, bölgələr var, bir bölgədə donur, bir bölgədə, başa düşürəm mən, başa proqramsız çıxanda belə olur. Ancaq mən neyniyim ki, proqram neyniyim, nətər eləyim deyim də, bir dənə, mənim kartımla olmur, sosial kartıdır, başqa kart olsa bu, o şey gəlir, ha, o... necə deyərlər, o ördəkli danışıram ha ilə proqramla. O proqramın qiyməti 20 evrodur aylığı. Mənim kartımla olmur o. Başqa kart Avropada olsaydı bu bölgələrdə, o kartını ora qoyursan, hər ay ondan 20 evro çıxır. Biz də doy şansı o şey, quşsuz, ördəksiz çıxış eləyirik və o proqramda elə bil vurulma biraz az olur. Amma nə qayraq ki, imkan yoxdur. İmkan yoxdur. Mən də heç zorlamaq istəmirəm kimsə. Çünki mən bilirəm ki, biz indi kimlərinsə dalından qaçırıq, ancaq az sonra İlhamlı, Məmurlu, Nəmo bizi hələ ki inanmayanlar, hamısı bizim dalımızdan qaçacaq. Bizim dalımızdan qaçacaq. Buna və indi burada deyirlər, ha belə, ay nəbi, bu bir-birinə ayaqqabını 4 metrədən sən prezidentin başına ayaqqabını 3 metrədən vuranmırsansa, o qoca kişinin, ha, 70 yaşında prezidentin qoca. Deməli, siz, ya, şey, siz nə dünyanı idarə eləmək istəyirsiniz, nə qalib gəlmək istəyirsiniz, nə İzrailə, nə bilim, kafa tutursunuz siz. Gedin işinizlə məşğul olun, ki. Buna bax. Baxın, dəyərləmətən. Baxın, ha, gör nə göstərəm sizə. 80 yaşında... Milyonçu, milyarder, baxın, 80 yaşında. İndi gəlin nəyini göstərəcəm, diqqətdən qulaq asın. Baxın, 80 yaşında İtalyan ultra milyoner,
milyoner deyəndə milyarder. Və onun yanındakı moda tasarımçısı Roberto Cavalli, 22 üzr istəyirəm, moda tasarımçı, bu İtalyan moda tasarımçısı, nə modelyer, 22 yaşında sevgilisindən deyək də. Baxın, 70 yox, üzr istəyirəm. 80 yaşında milyarder moda tasarımçısı, nə bilim, Cavalli, Roberto Cavalli 22 yaşında qız sevgilisi ilə və şəkil çəkdirib dostlar. İndi bu şəkilə baxanda nə düşünürsünüz siz? Gəlin biraz baxaq belə. O 70 yaşındakı adamın şeyi gör nə tər qabağa çıxıb. Baxın, indi xanımlar xahiş edirəm aralansın efirdən. Baxın. Bu qadınlarda təzədə bir ara o götünü belə tullayırdılar qızlar ki, TikTok'da zadda. Hamı belə hoppanırdı, belə danışırdı, hoppanırdı, tınq götünü belə edirdi, götü sikə, elə şey çıxar. İndi hamı mıtığını göstərir. Mıtığını nə bilim, nə təzə şişirdirlər indi də. O şeyinin qabağa çıxmasını göstərirlər, mamışını və dünən də şey göstərdi. Nədə o, nədə o TikTok'da məni hədəf alan bu qancıq. Güya paltar reklam eləyir. Nə idi o qancığın adı? Belə özü qəsdən durub, belə şeyi görünsün deyə. İndi mən, dəyərli vətənlərim, dəyərli soydaşlarım, mən baxanda bu şəkilə nə hiss eləyirsiniz? Bax, 80 yaşında milyarder və İtalyan moda, Cavalli, Roberto və onun 22 yaşında sevgilisi. Baxın, qardaş, o boyda Şəmsinin lüt götünün üstündə adam tutuldu. O boyda Şəmsin, mən lülüşünü tapa bilmədim. Bir barmaq boyda lülüşü var idi. Barmaq boyda, öküz boyda, vağzal süpürgəsi boyda bığı olan Şəmsi, hələ kimisə öldürüb, bastırıb içəri dəfələrlə türməyə o 20 il qabaq, 30 il qabaq. Arvadına gözü düşən adamı öldürtdürüb, türməyə bastırdırıbdır. O boyda Şəmsi ha, onun belə tırlanır yataqdan o qara corablı. Onun lülüşünü görmək mümkün deyil. Bax, kəla barmağın boyda lülüşü var idi. Amma baxın, 80 yaşında adamın mıxı buna bax, nə təri qabağa çıxıbdı, nə tər hələ. Sudan çıxanda birisi də balacalaşır. Baba, nə təri qabağa çıxıb. Görürsünüzmü? Ayə, bu Sokarın rəhbəri nə doğru? Keçmiş rəhbər Rövnək kimi. Ayə, nə bilim o. Ay, kəlbəcərlər, Allahınız gəldi dedizdirmək üçün 100 manatlar paylayan o Cavid Qurbanov, Mehribanın yeznəsi. Ayə, onlar kimi uzatdırmaqdan da öyle, cinsi orqanlarını uzatdırmaqdan, nə bilim, əllətdirməkdən, nə 100 lira oyun çıxardırsın. Ayə, gərək adamın qabında ol, qabında. Genində ola, qabında ola, gönündə olmayan. Dəyərli vətəndaşlar, 80 yaşında adamın hələ sudan çıxmış, ölmüş şeyi Şəmsininkindən 10 dənə yeçən, nə gündəsin, sən nə gündəsin, Şəmsi. Ay, nətər, qandıran kimi adam qanacaq. Nətər başa salın, buna. Dəyərli vətəndaşlar, niyə, bu nədən irəli gəlir? Bu nədən irəli gəlir? Aya, bağa qulluq eləyərsən, bağ olar. Aya, qulluq eləməsən, dağ olar. Bədbəx oğlu bədbəx, türmədə götdən 22 ildə qoyanda, bilmirdim ki, o göt günündə olacaq o sənin lülüşün. Bilmirdim. Hələ türmədən çıxıb, durub qızlarla məşğul olmaqdansa qadınlarla da deyək. Yenə də belinin üstünə bir buğa çıxardacaqdansa, bilmirdim ki, o funksiyasını itirəcəkdir, o ancaq piş-piş eləməyə yarayacaqdır. O artıq əsbablıqdan çıxıb lülüş olacaqdır. Lülüş hakimiyyət kimi, lülüş yap hakimiyyəti kimi. Ay Şəmsi. Bu arada yenə də polisə veriblər bizi, Turalı da, məni də veriblər. Hələ bilmirəm nə məsələdir. Ayın axırı biləcəm nə məsələdir. Çağırıblar polislərə, kriminallara. Nəsə polisə şikayət olub məndən. 100% bilirəm ki, təxmin edirəm Şəmsi olmalıdır.
Gördüler ki, bunlar yerlidirler, Cədəbəyli, qabilənə təsir edəmə, mən belirləmişəm, mən belirləmişəm. Eləyiblər. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, məhkəmədə divara dırmaşdırdım. Nəyi var? Əl-Ali məhkəməyə getdi söhbət, böyüdü. Haqa məhkəməsinə qədər çıxardaram. İndi bildirər ki, Ali məhkəmə, zonanlı məhkəmələr tez olur da. Ali məhkəmə gedəcək, yeri gələndə məndən nə tələbi var ki? Aşığın məndən tələbi 500 euro. 500 euro məndən tələbi var. Aşığın. Düzdür, orada deyir ki, mənim qazancıma mane oldu. Deməli, oradan iki dənə şey göstərir mən. Güya mən demişəm ki, güya yox demişəm. Demişəm, buna bax, bu qız tapmasa anasının bağışçısının yanına gedər. Səhv demişəm ki, bizim millət qız tapmayanda hara gedir? Ay ana, məni evləndir demirmi? Ay başı, məni evləndir, qız tap demirmi? Deməmişəm ki, anasının bağışçısı hərfindən belliyər. Deməmişəm ki. Sonra orada nə deyir hocam? Eşşəyim indi. Deyirəm ki, o mənim qonşu məhəlləmdir də bilirəm də biz bir zonayıq. Mən eşşək haqlarını müdafiə edən adamam. Vəssalam, deyirəm eşşəyim indi. Nə pis deyirəm? Olmaz. Gördülər iş getdi Ali Məhkəmə və orada qabil haqlı çıxdı. Sadəcə regional ilhamın gücü çatan yerdir məhkəmələr. İndi Ali Məhkəməyə görə nə qayıracaqlar? Ali Məhkəməyə getdi, düzdür, mənə də cərimə kəsdilər. Ali Məhkəmə biraz böyük cərimə kəsdilər. Getdi dəyərli vətənlərim yuxarıya. Yuxarıya getdi. Daha da böyüdəcəm işi. Baxdılar ki, Ali Məhkəmə bir ilə mi çağıracaqlar qabili, iki ilə mi çağıracaqlar qabili. Ali Məhkəmə uzun gedir axı. Elə Tural da, davay bunlar mühacir hökumətçi yaradılar. Davay bir dənə son zamanlar hansı müğənnini söyüb, hansı nəmin şovmeni söyüb. Bunu söyüb, davay bu bir məhkəməyə verir, bir məhkəməyə. Ver məhkəməyə. İlham Əliyev. Mənim dilimi qopardmaq istəyən adam, ya məni söyən adam, məni məhkəməyə verə bilməz. Çünki mənim orada məhkəməyə vermək bacarığım, qabiliyyətim yoxdur. Mən Azərbaycanda kimi məhkəməyə verə bilərəm ki? Birincisi. İkincisi İlham Əliyev. İlhamla irəli deyən, siyasətə qarışan, blog edir, sürtülü eləyənlər bu İlhamla. Onlar edə bilməzlər. İndi bizim bax Turalı deyəcəksə qabili, sən ola bilər də kimsə söyübsən, bəlkə də ona görə də Şəmsi. Mən Şəmsinin anasını söymüşəm yox, bacısını söymüşəm yox. Kimsə söymürəm mən, sadəcə deyirəm, İlham sevən anası, bayışı qəhbi olmalıdır ki, İlham Əliyevi sevəsən, bu diktatoru sevəsən. Hər zaman belə demişəm. Əksinə Şəmsinin və başqalarının anasından bayışını daha da şeylən. Sözüm indi ondan getmir, ha. Sözüm ondan getmir. Dəyərli vətənlərim, burada da bilirsiniz də, burada da bilirsiniz də başqa cürədir söhbət. Vəkil tutursan həll eləyir. Vəssalam, qutardı. Sadəcə 800-1000 euro vəkil pulu vermək lazımdır. Özü həll edilir, axarına düşüb həll edilir. Elə bilirsiniz, təyməni eləyiblər. Qənimət bəy nə qədər istəyiblər. Nə qədər şikayət eləyiblər. O gün danışıram Qənimət bəydən, deyir, mən nə qədər verib, cefirə çıxartmıram, deyir mən. Tural bəydən məni bir yerdə veriblər. Yenə də. 4-cü, 5-ci məhkəmədir. Mənim yadıma gəlir, apardım papqanı, dedim, məhkəmə qərarı gəldi, udmuşam, dedim mən, cənab vəkil. Dedi ki, nəyə gətiribsən bunu mən? Sən xəbərin varmı ki, 22 dəfə səni istəyiblər, 22 dəfə də sənədləşdiriblər, prokuratura səviyyəsində, məhkəmə səviyyəsində, udublar, mənə gəlib iş, mən o saat göndərməmişəm, 22 dəfə. İndi 22 dəfə istədilər, vermədi. Vermədi. İsveçlərdən bilirəm də, kansa, kimlərsə danışıb opşum, deyiblər ki, qabili çoxlu şikayət edib, ya deport eləmək istəyir, ya başını qatmaq, o da görüblər ki, deport alım rahat, mənə Almanya istəsən vətəndaşlıq alaram, Ən güclü oturumum var mənim, heç bir ili tamam deyil hələ. Üç illik oturumum var mənim. Ən güclü şəkildə oturum. Bütün orada maddələr var. Hamısı məndə, məni kimi oturumu olan nadir adamlar ola bilər.
Yəni indi müacir hökuməti yaradırıq. Artıq uje hər şey hazırdır. Uje potisə gedəsidir. Dövlətlər təsdiq eləməlidir. Artıq çox böyük işlər görmüşük və görürük və bu ay gələn ayın əvvəli bu nəticələri artıq böyük şəkildə görəcəksiniz. Bir-bir dövlətlər tanıyacaq bizi. Bəli. Ancaq nə demək istəyirəm? Onu demək istəyirəm ki, İlham Əliyev indi bu məkib, yaxşı, gördünüz mü, adam çıxdı, bütün dünya Azərbaycan şəmsini paylaşdı, adam çıxdı, nə dedi? Adam çıxdı, nə dedi? Hamon kimi mən də paylaşdım, anasını söymədən, bayışını söymədən, arvad uşağısını, onun arvad uşağını mən alqışlayıram, bu belə sürtüyə, yəni hər şeyi mən şeylədim də, hər şeyi şeylədim. Sadəcə özünə dedim, namussuzdur, şərəfsizdir. Özünü qayırtdırır. Bütün Azərbaycan paylaşdı. Devlet kanallarına qədər. Kevin hamı paylaşdı. Ancaq adam gördünüz mü nə dedi? Qabil kimlərin dilini kəsməliyik dedi. Prezidentimizə dil uzadanların dilini kəsmədikcə dedi. Biz düzəlməyəcəyik. Gördünüz mü adam? Sanki Azərbaycanda belə bir şey var. Əli Kərimli İlham Əliyevin xoşuna gəlmək üçün yaxud devletdən bağlı problemini həll eləmək üçün Əli Kərimli hədəf almalısan, Qabili hədəf almalısan. Əli Kərimli Qabili. İndi artıq Qabili daha çox hədəf alırlar. İlham Əliyevin. İlham Əliyevin gözünə girmək üçün. Dəyərli həmətənə. İndi yəni görürsünüz, indi bilmirəm. Hər halda ayın axırı biləcəm. Heç Tural bəy də bilmir, polisə çağırırlar. Bilmir kim çağırdırır, nədir, nədir. Nədir, nədir. Bilir ki, hökumət danıdır. İndi sağ olsun, burada kart qoyacağım. Çox güman ki, kart qoymasam da yaxşı olanlar kömək eləyəcək, yaxşı insanlar kömək eləyəcək. Bu bəlalardan qurtaracağıq. Bana deyirəm ha, dünya səviyyəli görüşümüz olacaq ha. Görüşdə düz ingilis dilini bilən rəhbər şəxslərimiz var, orada danışacaqlar. Orada mən deyəcəyəm. Orada belə deyəcəyəm ha. Trollar, trollar, şəmsilər, aşıqlar, hazır olun ha. Orada belə deyəcəm ki, təmizlənəcək bu KGP 4 öküntüsündən Azərbaycan. Narahat olmayın. Sabah. Burada yazıb Qabil bəy necə pul qazanır, necə dolanır. Sosialda oturan adamam, dara düşəndə də burada səslənirəm. Bir neçə insan pul göndərir, 1000 euro, 500 euro pul eləyər, eləmiyər. Çatışmamazlığımı da hansısa özəl zəhlərlə hansısa bir deyək ki, bizi sevən insanlar var, bir balaca mağazası olan deyək, bir balaca onları xayiş edir, 100 bin dolar düzəldir, prokuraturamızı, məhkəmizin məmzi yola verir. 4-5 məhkəməm var mənim. Mən yalan danışmıram, Almaniya məni tıqırtı, cümləmi də izləyir Almaniya. Almaniya mediyaya çox həssas. Bir də polisə çağırlar, dünən niyə belə oldu, dünən efir niyə belə oldu. Bilirsən ki, sənin efirini hər tərəfdən izləyirlər. Dəyərli həmvətənlər, dəyərli soydaşlar. Deməli, indi də haçan nə olacaqsa, indi burada mən deyəcəyim, problem yox. Yəni, dəyərli həmvətənlər, dəyərli soydaşlar, belə. Bayaqdan deyirlər, zəng eləmək istəyirik, Qabil. Həmən o zəng eləmək istəyənlər indi zəng eləyin görək. Görəsən, bu şəxs kiminə güvənib belə qoçuluq edir. Baxaq görə nə qoçuluq edir. Salfa davala, normal hal. Normal hal. Kimsə gəlir cipdən, o talpa davası, bu tadı, normal haldır. Mən normal qarşılayıram, çünki ölkədə polis, qanun, polis, sistem yoxdursa, talpa davalar olacaq. Alo. Əgər vaxtınız xeyir, bəy, deyin gör, nədən danışasıydınız siz? Hmm.
Azadla məşğul olan oğlanı sizi narad edeyim. Mən yayımdayım, bilirsən də. Biz bəzən olur ki, bu məsələsi nəyisə müqayisə edirik, bu nəyisə əsəbləşəndə deyirik, məsələsi şeytana bənzər falan, dindar falan dindar. Bilirsiniz nəyi demək istəyirəm? Valla bu şeytançılığın qanun qaydalarını bilsək, görərik ki, o qədər bildiyimiz qədər şiddətlidir şeytançılıq. Mənim özüm məsələsi falla məşğul olmağıma baxmayaraq, mənim özüm mən özümə görə seçdiyim din şeytançılıq dinidir. Yəni, iblisin yoluna gedirəm və iblis buyurduğu qaydalara, qaydaların da içərisində heç bir qayda yoxdur ki, şiddət, nəyisə şiddətli münasibət bəslənilsin. Məsəl üçün, heyvanları öldürməyin deyilir. Yəni, bizim zülmət sahibimiz İblis bizə buyurur ki, heyvanları öldürməyin, onlara zülüm verməyin. Bəzi istisna hallar var ki, heyvan sənə zərər gətirə bilərsə. Yaxşı, gəl görək indi, bəli, gəl görək indi, dəyərlən vətənlərim, bizim efirimiz tolerant efirdir, yəni, biz yaradılanı yaradana görə sevirik. Ateistə qoşula bilər, şeytana xidmət edəndə, nə bilim, İsa'ya, Məhəmməd Peyğəmbərə, ha, kimi deyirsiniz, kim qoşula bilər? İndi bu adam qoşulubdur, deyir ki, mən iblisə xidmət edirəm, iblisə. Mən əminəm ki, bunun bu kişinin... Bircə dəqiqə, mən əminəm ki, bu adam iblisə xidmət eləsə də, bilin ki, İlham Əliyevə xidmət edənlərdən 1000 dəfə yaxşı tərəfə xidmət edir. Baxın, İlham Əliyevə xidmət edən, istər o çevik polisini götürün, istər onun şərəfsiz məmurlarını, qan içən məmurlarını götürün. İlham Əliyevə xidmət etmək, iblisə xidmət eləməkdən daha pisdir. Yaxşı, siz harada yaşayırsınız, yaşayırıyor, adresinizi deməyin, yasa ölkədə yaşayırsınız. Rusiyada yaşayan, mən sizinlə əlaqə yaratmışdım başqa. Harada? Polşada? Rusiyada. Rusiyada. Yaxşı. Mən sizinlə əlaqə yaratmışdım, videolarımı göndərmişdim. Nə ilə bağırsan fala? Kart vasitəsilə əsasən. Mən dediyim başqa bir şeydi, fikrimi sonra tamamlayaram. Sualınız varsa onu da verim. Yaxşı, sualın varsa deyirəm, deyirsiniz kartdan baxırsınız da. Bir neçə kartdan atırdın, arada bir bəli, mən baxırdım, kartdan atırdın, arada bir düzü cavab verməsən deyilə, belə işarə qoydum. Yəni siz deyirdiniz ki, dedikləriniz şey deyə, sonra yazırdınız ki, bax bunu demişəm bu videoda, bunu burada dedim, düz çıxdı. Belə şeylər bəli, qabağıma çox atırdın, çox çıxırdı, dərinliyinə getməsən də. Yaxşı, deyə görə İlham Əliyevin fanına baxırsam heç? İstənilən mövzuda fala baxa bilərəm. Tək fal yox, cadu ilə də məşğulam. Mən dediyim, olarmı ki, fikrimi tamamlayayım. Bax, bu, de görüm, ev yıxmaqdan məşğulsan, yoxsa ev tikməkdən məşğulsan? Yəni, ev yıxmaq nə edirsə, kimisə ayırmaq falan yox. Ümumilikdə mən başqa bir... Abi, niyə belə kimisə ayırmaq deyəndə ilə adam var ki, ər arvad... Ayırırsan ər arvadı, ayırmasan ər arvadı ya arvad əri öldürür, onu ilə ayırmaq ondan yaxşıdır. Bax, bu dində, bax, bu iblis dinində heç cürə şiddət qarşılanmır. Bax, siz dediyiniz kimi ayırmaq, dağıtmaq, bu da qarşılanmır. Yəni, mən misal çəkirəm ki, heyvanı öldürmək belə qadağandır bizdə. Heyvanı öldürmək. Bundan əlavə, amma baxın, Qurban bayramında nə qədər heyvanlara zülm verilir. Uşaqlara, övladlara, uşaqlara zülüm vermək qadağandır, onlara xətrinə dəymək qadağandır, onlara bir ziyan yetirmək qadağandır. Amma baxın, sünnət məclisində körpələrə nədər zülüm verir. Hətta belə cadu eləyəndə belə heyvanın ətindən, heyvanın qanına istifadə etmək qadağandır. Yəni, mən dediyim budur ki... Sən cadunu nə ilə eləyirsən, yaxşı? Nə ilə eləyirsən sən cadun? Əsasən cadu müəyyən dualarla, siz cadu eləməkdən ötürü alət o qədər də vacib deyil, istək və güc lazımdır. Bax, mən sizə deyim, bu uruslar, deyirsən heyvanlara zülm eləmək,
Bu uruslar tutup uruslar götürürler o divarlarda olan yeke örüntüyü, hörülçeyi qozun qabığının içine soxurlar, elə cadu yazırlar. Nə bu anda müsəlmanlar, nə zebra tükür, nə bilim, dəvə nə bilim, nəyi, dəvə dərd, ilan dərd. Heyvanın tüküyü, heyvanın tüküyü, suyu, məsələn, heyvanın gözünün yaşı, bunu heyvanın zülm vermədən əldə edirik axı. Bir də var, heyvanın qanını çıxardırsan, başını kəsirsən, məsələn, xoruzun mu, qoyunun mu, bu onu zülm versin, bunun həyatını məhrum edirsən. Bu iki, biri var məsələsi, məsələn, cadı var ki, ərlə arvadı ayırmaqdan ötürü, məsələn, mən tapışırıram ki, get ölü. Ərlə arvad deyəndə məsələsi də hansı bir kişini bir qadından ayırmaqdan ötürü. Məsələn, get ölü bir pişiyin və ölü bir itin tükünü mənə tap gətir. Öldürmə onu, amma ölmüş bir iti ha vaxtsa yolunda görsən, ölmüş və pişiyi görsən, onu sən də danışdın yerinə. O da gedib durub açan ölmüş, Bakıda ölmüş, ya harca aylarla ölmüş, iş it pişiyi çıxacaq qaban. Gel bütün nəyisə öldürəcək də. İndi o öz işidir. Daha mən onu tapşırmıram ki, get öldür. Aydın oldu mu? Yəni ölmüş öz məsuliyyətidir. Qabağın əlbəttə ki çıxmayacaq, gedib öldürəcək. Hər nəysə. Sən de görün bu İlhama niyə cadu yazmırsan, belini qırmırsan bu İlham Əliyevin, bu rejimin. Elə güclü cadu yaza bilirsənsə. Bu deyəsən sənin iblisinin o iblisdir, o şeytandır. İlham ondan da güclüdür, gücü çatmır ha İlhama. Yox, ondan da güclü deyil, xeyir. Onların əlaqələri var bəli bu qüvvələrin, onların ailələrinin əlaqələri var, amma o qədər də güclü deyil. Etmək olar mümkündür. Yəni şərt o deyil ki, məsələsi İlham Əliyev bizim əlimiz çatsın, onun yaşadığı evə gedək, eləyək, xeyir. Məsafədən bunu etmək mümkündür. Və bu yazanlar, eləyənlər, eləyə bilənlər bu niyə eləmirlər? Sərf eləyir İlham Əliyev. İstəsələr eləyərlər, niyə eləmirlər ki, Qabil bəy? Baxın, mən misal çəkim sizə, mən onu deyim ki, mən həyatda elə bir adam görmədim ki, həqiqətən də, bax, sizi qədər İlham Əliyevə qarşı əsəb keçirsin, yəni hirslənsin. Düzdür, məsələn, biz də müəyyən vaxtı əsəb keçirik ona qarşı, amma sizi qədər görmədim. Və məsələsi... Ona görə səs tellərin poxu çıxıb da, o yadızlarda həkim dedi, belə əsəbləşmə, səs tellərin ziyan olacaq. Yadızda da o əli insan, o həkim, qız çıxır deyə bura qadın. O botoks elətdirən qadın. Həmən o tozlu qadın. Yəni, gördünüzmü? Dediyi oldu. Yəni mən, bəli, mən sizinlə razıyam. İstəsəz. Mən sən görmürsən ki, mənim səs tellərim düzəməlli işləmir. Oradan bir yaxşı əməl eləsən oradan səs tellərimi. İkimiz bir yerdə çalışsaq eləyərik. Bax, mən bu işlə Valla, billahi, hamısı yalan şeylərdir, abəy. Bax, hamısı yalan şeylərdir, ay başınadır. Bax, siz desəniz, boşaltdıra bilərsiniz. Boşaltdıra bilərsiniz, adamın evini yıxa bilərsiniz. Amma yaxşı iş görmək çətindir. Yaxşı iş görmək mümkün deyil. Mümkündürsə belə, çətindir. Məsələsi, cadı eləyək ki, o hakimiyyəti təhvil versin, yoxsa bax, məsələsi mərhələ-mərhələ cadı etmək olar. Niyə olmur ki? Mərhələ-mərhələ cadı etmək olar. Baxın. Yaxşı, sənin cadınla diş ağrısını kəsmək olar mı? Diş ağrısını kəsmək, bəlkə də yox. Mən sınamamışam belə bir şey ki, diş ağrısı kəsilsin. Adə, mən bax dişim tutar ki, kimisə diş ağrıyır da, davamlı səkildə, çıxartdırmır da, qorxur. Onu cadu ilə kəsə bilərsəm ağrısını? Hər gecə ağrıyır. Yox, bu sizin, yox. Bu o sahədir ki, diş ağrısı cadu ilə kəsilsin. Amma lakin məsələsi sizin canınıza bir, sizin yox da ümumiyyətlə, insanın canına bir xəstəlik, bir narahatçılıq gətirmək olar cadu vasitəsi. Aysa, amma xəstəliyi çıxartmaq olmaz. Gətirmək olar. Xəstəliyi sağaltmaq olar, əgər həmin xəstəlik ona cadu ilə olunubsa. Cadu ilə, amma belə götürəndə cadusuz gələn xəstəliyi, nə bilim, bəlanı sağaltmaq olmaz. Yaxşı, sənin nəyin var? Bu neçə ildə cadugarlıq eləyirsən? Cadugarlıq deyəndə mən peşəkar zəsindən yəni mənim bu işdən mən pul qazanmıram ki, məsələn, mən misal çəkdim ki, mən məsələn, çox falla məşğulam, cadunu da bazarım eləyəm. Yəni 13 yaşımdan sırf, yəni mən bu dini qəbul etmişəm.
Sən görüntü aç, bir dənə kart aç görün, mən bir iki sual verdim. Aç görüm, aça bilirsən. Qabil bəy, belə deyək də, gəlin başqa bir vaxt seçək, rahat bir arxin vaxt. İndi de uyğun vaxtdır. Mən sizə söz verirəm. İstəsəz, yəni efirə də qoşa bilərsiniz. Deyir, fala inanma, faldan da qalma. Fala inanma, faldan da qalma, deyir. Nə əldə eləyibsən, sənin evin, eşiğin, nəyin var elə, deyir görək, Rusiyadan. Hər halda bir iki adamın işini görübsənsə, sənin bir zənginliyin olmalı. Mən nəyəsə deysəm, sizin əlinizdə onu yoxlamaq bir fürsətiniz yoxdur. Bildim də siz indi sən iblisin canı düz əməlli deyən, düz deyən. Və mən nə deyim, sən Allah, sən peyğəmbərdir, sən iblisin canı. Düz deyirəm, yəni ailə sahibiyəm, evlad sahibiyəm, evimiz var, maşınım var, yəni işim var. Başqa nə deyim? Başqa nə olmalıdır ki? Hamısını öz gücünə mi eləyibsən, yoxsa falın gücünə mi? Yəni özünün falı. Ailəli işsə, yəni faldan da gəlirim var, amma faldakı gəlirim mənim ikinci dərəcəli, üçüncü dərəcəli gəlirimdir, daha belə deyək. Yəni o bir boş olanda, əgər kimsə müəyyən vaxtı, məsəl üçün, nəsə gözlüyü, ehtiyacı olanda, hə, onda. O siz idiniz də, dediniz Erdoğan saxtakarlıqdan qalacaq hökumətdə. Siz dediniz mi elə? Deyəsən, elə atmışdınız mən onu. Qabil bəy, mən Erdoğan barədə onu o vaxtı skrinlədim, amma sildim. Erdoğan barədə elə mən demişdim ki, elə Erdoğan qalacaq. Bəli. Bəzi şeylər var. Var, deyirdiniz, mənə atırdınız ki, bunu dedim, belə oldu, bunu dedim, belə oldu, mənim yadımdadır. Yaşı. Baxın, heç sən iblisin canı, bir dəqiqə, sən iblisin canı düz əməllidir. Heç bu məmurlar, bu uğraşlara, bu Kemaləddin Heydərovazda bir caduzad eləyibsən mi, bu Ramiz Mehdiyev? Ən azından bir bəddua eləyibsən mi, bəddua? Yox, nə, onlar o tərəflərdən, ümumiyyətcə, hakimiyyət tərəflərdən heç kim müraciət eləmiyib, nə də o səviyyədə tanımıram ki, müraciət eləsin. Valla deyirəm, bəlkə də deyirəm, bəlkə də. Bu Azərbaycan xalqı, ingilislər həqiqətən deyirəm, bunu. İngilislər o vaxtı 56-cı ildə Stalin qoalıyıb ingilisləri. İngilislər gəlib araşdırma aparırdı. Kürt çayına Allahın çayı deyirdilər, Allahın möcüzəsi deyirdilər və Kürt çayının qırağında deyir, o vaxt ingilislər yazmışlar kitablarında. Bütün insanlar Kürt çayının qırağında dualar edirdi. Səhər tezdən dualar edirdi. Adətən səhər tezdən xoş dualar edirlər, amma axşam deyirlər, dua edirlər, ay bu axşam, bu nəmin şər vaxtı, nəmin belə olasan, bəd dualar axşam edirlər. İndi sözüm indi ondan getmir. And ol Allaha bu xalqın heç olmasa bir 50%-i, yəni özü üçün dua eləməkdənsə, ya özü üçün nə bilim nəsə eləməkdənsə, bizim bir qocarvat var, kəndiri safı belə bağlayır, dilin ağzını bağlayırdı, belə bağlayırdı, deyirdi, nəm neçənci günlər mahsusə etdik gəlir. Sözüm indi ondan getmir. Yəni, bu 5 Azərbaycanın yarıdan çoxu rəzil səfir günündə olanlar heç olmasa bəddua eləsəydilər, səhər-səhər suyun qırağında və yaxud da axşam necə deyərlər suyun qırağında və oturanda İlhamın Mehribanın həyatını belə-belə ən azından bağlasaydılar, bəlkə də indi onlar çoxdandan gəbərib ölmüşdü. Həqiqətən deyirəm. Hamı özü üçün dua eləyir. Ha ki, bu dua varsa da, dua sistemi bir dəqiqə, dua sistemi varsa da hər kəs özü üçün dua eləyir. Allah mənim balamı inustuddan keçirsin, inustuda çıxış qoysun. Allah məni balam salamat gəlsin. Mən ağrına çıxın, bu maşını alayım, onu eləyim. Özümüz üçün dua elədik, heç bir poxa layiq olmadı. Bir dəfə də bu millət üçün, devlət üçün dua eləyək. Nə olar ki? Buyur bəy. Qabil bəy, deyirləriniz də həqiqət var, razıyam. Bax, mən yenə də təkrar eləyirəm. Sən madənə görüm, sən madənə, o iblis nə tər şeydir? Onun boynuzu var, nə bilim, nəyi var, nə tər şeydir iblis, de görüm. Ümumiyyətcə, bax, mən birbaşa iblisi görmürəm, nə də eşitmirəm. İşlədiyimiz, yəni məsəl üçün mənə müəyyən siqnallar, müəyyən şeylər yuxu vasitəsi ilə gəlir. Yuxu. Baxın, məsələsi... Nədə, yanına bir adam gəlir, deyir, mən falıma bax, deyirsən, get, yatım, sabah gələrsən. Yox,
Xeyr, yanıma bir adam gəlir fala bax, kartı açıb baxıram. Amma o fala baxdırdığı adam hansısa bir dünyasını dəyişmiş adamdırsa, məsələsi dünyasını dəyişib, müəyyən problemlər var ki, araşdırmaq istəyir. O halda mən həm karta baxıram, kart dediyini deyirəm, bəzi qalan şeyləri aydınlıq gətirməkdən ötürü artıq yuxu vasitəsilə. 3 gün ərzində, 4 gün ərzində həmin dünyasını dəyişmiş insan mənim mi yuxuma girir, o müəyyən sualların aydınlığını yuxuda gətirir. Və yaxud da ki, həmin mənə müraciət edən ölü yiyəsinin yuxusuna mı girir, ona müraciət gətirir. Sözünüzü balına kəsirəm, Qabil bəy. Baxın, sizinlə barabar bir neçə insanlar var, ətrafınızda olan insanların ümidi bir kişi xaylağıdır hal-hazırda sizin. Ona daha güvənmək barəsində biraz ehtiyatlanırsınız ki, güvənim, yox güvənməyim. Hər hansı bir iş görmək istəyirsiniz. Ortada bir kişi xaylağı var. Sizdən əlavə sizin ətrafınızda olan yaxın adamlarınız da o insana güvənmək istəyir, amma biraz şübhəni yanaşır və mən hiss edirəm ki, o insan, o kişi xaylağı ona güvənməyə dəyər. Amma yenə də ehtiyatlı olmalı. Abi, sən belə deyirsən, bu şablon sözlərdir. İlham Əliyevin 4 dənə naziri pisotmağı patro, 5 dənə naziri, 10 dənə idarə komitə rəhbəri, biri oğrularla, biri borzakonlarla, biri nə bilim, yox, kimlər nəsə mağa patro deyilən çox daxı, yox, kimlər nəsə mənə patro deyiləmək istəyən çoxdur. Mən də istəyirəm, əlbəttə, onların imkan və qabiliyyətindən istifadə edeyim, belə fikir gəlir. Hə? Bu adam sizin işinizi görür. Mən dediyim odur. Biri var patxod eləmək istəyir, yaxınıza buraxmısınız, bu ayrı söhbəti. Biri də var ki, o adam... Abi, bizim işimizi görən çoxdur. Abi, burada deyim də, mən bizim işimizi İlqar deyir, pul bir buraxacam, amma real işə buraxır, başqa işə yox. İlqardan da pul çəkmək çətin məsələdir. Bu andan başqa bizim, bir dəqiqə də, başqa bizim sənət sürədimizi hazırlayan var, başqa istiqamət hərəkət eləyən var, başqa o devlətdən hansı yuxarı təbəqələrlə danışır. Bir adam deyil, axı, çox kişilərdir, siz birini deyirsiniz. Aydın olur. Sizinlə danışdığım müddət ərzində, yəni bax, mən bunu demək istədim, ürəyimdən keçdi, sizə deyirəm də, mən bir də ki, sizin falınızı açmamışam ki, nə də kart yoxdur. Yaxşı, denən ki, bax, burada denən, aç, o kart aç elə, bax, bu dəqiqə danışa. Mühacir hökumətində irəliləyişlər varmı və nəticə əldə olunacaqmı, gözəl nəticə? Mən sizin bu dəqiqə hal-hazırda, bax, yeni ilə kimi deyə bilərəm də. Yeni ilə kimi mən siz tərəfdən heç bir pis bir şey görmürəm, əksinə yaxşı, normal bir şey görürəm. Üzr istəyirəm yenə də, ya fikrinizdə mi var, nəsə bir övlad dünyaya gətirmək mi fikrinizdə var mı, yoldaşınızla, ailənizlə barədə, bax, bu barədə söhbəti hiss edirəm, yəni bu. Yəni, hər tərəfli yaxşılıqdır. Ay, yaxşı, yəni, evlat yox, ikinci bir pişik almaq istəyirik, pişik. Bəlkə də onun söhbəti, ailənizdə nəyəsə canlıdır. Bir həftədə uşaq zəhləmi tökür, pişik depresiya düşür, təkdir, bir pişik də var, pişik, onu almaq istəyirlər. Taksit 100 euroya verir, onu ucuz verir taksitdən. Abi, bu qoca var, 40-ında örgənən corunda çalar, 40 yaşımızı. Keçmiş iş abi. İndi mən artım barədə, canlı artım barədə, indi uşaq dedim, indi üz istəyirəm, bəlkə də bir şey almaq istəyirəm. Yəni, dediyim budur ki, yoldaşınızla barədə, bax, bu barədə söhbətlər gedir ailənizdə, bax, bu da, yəni, yeni ilə kimi heç bir pis bir şey görmürəm. Mən sadə dedim, bir təşkilat qurmaq istəyir, böyük bir, gör, nə gedir, iş hansı mərhələdədir? İş hansı mərhələdədir? And olsun bizi yaradana, bax, qulaq asın, bu dəqiqə mənim elə bir şəraitim yoxdur ki, qardaşım, amma arxiyin vaxtı buna lazımdır ki, siz də arxiyin suallarınızı cəmləşdirib verəsiniz. Bax, bu dəqiqə hücumdur da, elə bir ki, bu sualını da alın, bu sualını da siz... Mən arxiyin oturub sizi deyə bilirəm. Sən məni çox istəyən adamsan, yoxsa istəməyən adamsan? Mən sizi 2020-ci ildən dinləyən adamım. Təsadüfən siz qabağımda TikTok-da çıxıbsınız, heç mən sizin adınızı eşitməmişdim. Təsadüfən, ömrümdə bir dəfə TikTok-u telefonuma köçürdüm, elə bir-iki dənə videodan elə birinci siz çıxdınız qabağımda. Ondan sonra TikTok-u sildim, odur-budur mən TikTok-a girmirəm, sizə baxıram. Hə, baxsa, Allah canısa. Bəs deyilən görüm indi, mənə baxırsan, mən demədən ki, bu Azərbaycan xalqı, bu cəmatın ümidi bundadır. Bir, görün bu fala baxın, görün bu nə olacaq, nə qayracaq, buna baxmağa dəyərmi? Nə hiss elədin, nə inədin, nə qayrıdın?
Biz müsəlman tərəfləri bilirik, yahudi tərəfləri bilirik, xristiyan tərəfləri bilirik bizim münasibətini, bizə olan münasibət. Amma sən deyirsən, mən iblisə xidmət edirəm. İndi biz iblisə xidmət edənlər də görək, onlar da bizi sevirmə. Biz yaradılanı yaradana görə sevirik. Ya, aydın oldu. Yəni siz tərəfdən heç bir ziyanlıq yoxdur ki, biz nəyə görə sizə nifrət eləməliyik? Bizim də ümid yerimiz sizsiniz. Qısa net, yani, net və konkret. Baxıb sanmı ki, biz hökumət başına gələcəyik ya gəlməyəcəyik? Mən ona baxmışam ki, Mehriban Əliyeva vəzifəsindən dəyişdiriləcək. Amma İlham Əliyev hələ ki görsənir ki, hələ ki hakimiyyətdə olduğu görsənir. Hələ ki deyəndə bir ay mı, beş ay mı? Yox, əşi, hamınız, Allah bilir sabah nə olacaq. Görürsün, heç biriniz bilmirsiniz sabah nə olacaq. İlham Əliyev görsənir. Sən güclü adamsansa baxmalıydın. Bəzi kofi baxır falına, bəzi karta. Baxmalıydın deməyinin qabir. Bir sənə var. Sən budur. Bax, baxıcı nətər olur, mən sana deyim. Mən sana deyim. Bir misal çəkim, sakitsə dur məni burada izlə. Sakitsə dur burada izlə mən. Bir yahudi, mən sonradan bilmişəm onun yahudi olduğunu. Hətta Gəncədə yahudi var idi, o öldü. Ondan sonraki yahudi. O vaxt mən 3 yaşım oldu, anam aparmışdı onu. Həmən o yahudi, mən getdim, o tələbəm gördüm ki, bazardadır. Mən də motor xarab olubdu, motorun zapçasını almağa getmişəm. Gördüm ki, tələbəm bir də, məllim necəsi dedi, görüşdü mənlə. Dedi, anam da buradadır, biz də Tovuza gedirik, dedi. Gəncədə, Sərsə bazarının yanında. Kişi ölübdür danışıram, ha. Sağ olsaydı danışmazdım. Sağ olsa danışmazdım. Deməli, mən də sözün açığı Almaniyaya getmək üçün nə qədər can atmışam, heç bir yerdən qapılarım belə bağlı. Qırmızı da qoyublar, çabalıya qalmışam. Qırmızını da qoyublar. Nə pul var, nə para var, nə hərəkət var, nə adam var. Bir-iki nəfər söz verdi, onlar da eləmədi. Bir də bu dedi ki, uşaqla tələbəmdir, bir də şeydir, anasıdır. Dedi, burada bir baxıcı var. Uşağı göstərmək istəyirəm, gəl ora mənlə gedək, anası dedi, ha. Sözün azı tələbə çox istəyirəm, amma anasını birinci dəfə görürəm, amma onu biləm ki, anası hərbiçidir. Dedim, evi yox, gedək. Gəldi bir o sərçə Gəncədə yuxarıda çayın qırağında quş satılan yerdən acca 50 metrə qabağa, 100 metrə sağa. Döndü bir balaca göy darvazadan soxdu məni içəri özünlə bərabər. Dedim mən nəyə girəyəm? Burada siqaret çəkim, gedin həll edin. Dedi yox sən sən mən də birinci dəfə gəlirəm. İyi mən eləm, qorxuram. Gəl sən də gir ora. Sözün açığı bu da məni soxdu ora. Necə danışdılar, barışdılar. Danışdılar bir dəqiqə. Alo. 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 Mən eşidirəm sizi. Bir dəqiqə. Hə, de. De. Ha, de. Ha, de elə mətələn, de sus. Baxdım ki, bu adam başarıqlı adamdır. Yəni, baxdım ki, bu adam sırası yazdı, pozdu, nə balaca xoysə yerə neçə adam girdi. Ancaq mən yenə də inanmıram buna. Ay qardaş, nə bunun yahudi cindarına inanmıram, nə bunun müsəlman cindarına inanmıram. Həyatı boyda düz əməlli başlı inanma, ancaq eşitdiyimə görə bəzi iş görənlər var deyirlər. Amma mən də bilirəm ki, bunlar elə Allahın təqdirinlə, istəyinlə bunlar düzələn işlər olubdur. Sadəcə, hansısa bir cadugarın yanına getməkdən, necə deyərlər, hansısa cadugarın yanına getməkdən kimlərlənsə əlaqələndiriblər bunu. Sadəcə, o heç o cadugarın yanına getməsə də iş düzələcəkdir. Deyərlən bətə, həmən o yahudini güclü söylüyürdülər o Gəncədə. Qulağı zadı eşitməyən adam idi, onu güclü söylüyürdülər oradakılar. Yəni, heç o da inamlı bir adam deyil. Sözüm indi ondan getmir. Ay qardaşlar, ay insanlar, siz, bu, bax görürsünüz, indi çıxartmışam, deyirəm ki, elə güclü baxansan, elə güclü cadugarsan, denən ki, bax görün, bax bunun nədir? Bu nə zaman düzələcək? Bu İlham Əliyev nə zaman rədd olacaq? İndi çıxsın bir nəfər mənə desin ki, bu İlham Əliyev nə zaman rədd olacaq?
Axı mümkün deyil. Çatı vaxta qoymaq istəyirəm, üzr istəyirəm. Ona görə əlləşirəm burada. Abi, sən nə tər baxıcısan, nə tər deyirsən bilirəm, nə tər deyirsən. Nə bunu heç bir kim bilə bilməz ki, 5 dəqiqə sonra nə olacaq. Axı sən necə bilə bilərsən? Qabil bəy, Qabil bəy, kart vasitəsilə mən baxıram, təşkil edirəm. Yenə də bax, məsəl üçün bu Putinin məsələsində də necə dünyasını dəyişəcəyini yəni bu barədə fala baxmışam da, bu barədə mən sizə atmışam da baxarsınız da. İlham Əliyev barədə yəni hava hakimiyyəti dəyişəcək, dəyişməyəcək bu barədə mən baxmamışam. Bu dəqiqə təxminən, yəni bu dəqiqə öz hisslərimlə doğru sizin suallarınıza cavab verirəm. Yəni kartaç cavab vermirəm. Mən yenə təkrar edirəm. İstəsəz bir vaxt təşkil edək. Arxeyin suallarınızı cavab istər İlham Əliyev barəsində, istər başqa suallarınız olsa. Deyirsən ki, deyirsən ay qabil. Cavab verim kart vasitəsilə. Deyirsən ki, ay qabil. Qızıldan qiymətli vaxtları vaxtının 1-2 saatını hədərə qoy, hədərə. Yəni ki, elə bir ki... Təşəkkür edirəm, diqqət ayırdınız. Yəni, efirə boşdunuz. Yaşamamış hesab edirəm ki, yəni, bu sadəcə olaraq bir fikir mübadiləsi idi. Heç nəyə çağırış deyil. İnandığınız nə varsa ona da inanın. Abi. Və sualınız yoxsa sağlaşaq. Valla nə sualım olasıdır ki, gördün ki, iblisə xidmət eləmək də bir iş deyil. Amma yenə də deyirəm ki, yenə də deyirəm. Sən deyirsən, iblisə xidmət İlham Əliyevə xidmət eləməkdənsə, elə iblisə xidmət eləmək ondan yaxşıdır. Heç nə deyirəm, sağ ol. Ancaq Allahdan başqa Allah yoxdur. Sağ ol. Heç vaxtı, dəyərli həmvətənim, Allaha şərik qoşmaq. Bu peyğəmbərləri, nə bilim imamları, bax bu Erdoğan kimi prezidentləri, bax bu ayətullahları, bunlar hamısı Allaha, dinə, imana nə soxdular hamısını Allaha şərik qoydular. Elə ona görə də başımızdan daş yağır. Yəni başını buraxın. Buna görə bu nədir bu? Baba donur bax, efir var. Azərbaycan baxırlar efirə budur bax. Dona dona baxırlar. Dəyələmək, dona, arqadaş, Azərbaycandan atırlar, Türkiyədən atırlar, İzraildən atırlar ki, qabil, sənin efirinə baxmaq olmur. Ay YouTube, ay milyardları olan YouTube, nə oldu? Qağa, baxmaq mümkün deyil efirə, açıq deyil, baxmaq mümkün, baxa görə, buna bax. Baxmaq mümkün deyil, deyil efirə, Türkiyədir, İzraildir, hər yerdən atırlar ki, qabil. Efirin donur, birbaşa YouTube'a təsir edirlər. Birbaşa. Amma deyəsən belə deyək də. Dəyərli dostlar, başqa zəng eləmək istəyən varsa buyursun. Buyursun, zəng eləmək istəyənlər buyursunlar. Deməli, dəyərli vətənlər. Bu, amma yayımdan sonra baxırsan, bu yayımın təkrarına baxanda, bu donmalar, zadlar var. Onlar hamısı olmur daha. Yayımın təkrarına baxanda yaxşı olur. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, Laçında açılan keçi festivalına dəvət olunub. Bu kimdir? Bu keçilərdən deyil. Yəni, bu keçi söhbəti çox böyüdü. Keçi məsələsi çox yayğınlaşdı. Artıq, bəli, Britaniya şirkəti Gədəbəydə qızıl yataqlarının işini davam etdirmək üçün hökumətdən razılı qaldı. Və bəli, İlham Əliyev demişdi, bağlansın. Nə bilim, nə olsun? Baxın, Britaniya şirkəti artıq İlham Əliyevdən davro aldı. Artıq Sionit gölü də yaranacaq, nə bilim, nə gölü də yaradacaq. İstədiyi kimi Britaniya şirkəti qızıl çıxartacaq oradan. Yəni, bunun hamısını rədd eləmək lazımdır İlham Əliyev. Xalq meydanda olmalıdır, xalq aktiv olmalıdır. Əlbəttə ki, xalqın aktiv olması üçün. Xalqın meydanda olması üçün nə olmalıdır ən əsas? O olmalıdır ki, ölkənin yəni alternativ hava hökuməti görməlidir insanlar. İnsanlar müxalifət görməlidir. İnsanlar dünya görməlidir. Xarici siyasət olmalıdır. Müxalifətin hərəkəti olmalıdır. Yəni belə dəyərlər vətənlərin, dəyərli soydaşlar. Bu zehniyyətə bax, bu zehniyyətə bax, buna bax, buna bax, buna bax,
Dilini yandırır, camatın dilini yandırır, nağarır, cin çıxardır, nağarır. Mən dərləmədən belə şeylərdən uzaq olaq. Əsas özümüzə güvənək, əsas elmimizə güvənək, əsas intuisiyalarımız düzdür. Var, araşdırmalarımız var, yorumlarımız var. Belə şeylərə güvənək, demokratik qüvvələrə güvənək, Avropaya güvənək. Sadəcə birinci dəfə idi efirimizə biri çıxırdı. Mən fala baxıram, üstəlik də deməli şeytana yox, iblisə xidmət edirəm. Yadıma istər istəməz nə düşdü o, kino düşdü ya, kino var idi ha o. Nə idi o, qərib cinlər ölkəsində kinosu yadıma düşdü, dəyərli həmvətənlərim. Realist olmaq lazımdır. Bax, Avropa, Azərbaycanda hamı belli. Kimlə soruşsam belliyəcək, bax, mənim babam o vaxt atın belini qırradı, atın belinə, bax, sizə də sualın, kimin babası bunu eləyibdir? Yazsın, mənim də atam deyib, ya qohumlarım deyib. Hamı deyirdi, mənim babam o vaxt atı qırrayıbdır. Ora cini tutubdu, işlədirmiş, sonra da qız deyib bunu buradan çıxar, sonra da qaçırdı cin. Ay qardaş, nə oldu bu, Avropada cin yoxdur. Bu boyda Avropanı gəz, günüz, nə bir dənə şərəmə, iki dəfə yuxuda kabus görəndə deyirlər, sən malicə olunmalısan, sinirlərin pozulub, nə yuxu, nə kabus, nə bilim, cin, nə şeytan. Ay qardaş, vallahi də billahi də elədir. Çöp çıxartmaq, çöp. Azərbaycandan çıxanda ən çox dərdini çəkirdim, çöp nə dərdi çıxartacaq. Ay, Uruset'dəki qardaşlarımız milyonlar. Nə tər olur, Uruset'də çöp qalmır uşağın boğazında. Nə tər olur, Azərbaycanda çöp qalır. Nə tər olur Avropada, nə Türkiyə, o dünyanın hər yerində çöp deyilən şey yoxdur. Çöp deyilən şey yoxdur. Bir dənə Azərbaycan uşaq 6 yaşına gələnə kimi bir maşının pulunu təkcə onun çöpünə, çöp çıxarmağına şey tökürsən. Nə dər? Azərbaycanda hər 2 gündən bir apardığım çöpə uşaqları gətirdim, heç biri də çöpə getmədi. Bu nə odur? Çöp Azərbaycanda, şeytan Azərbaycanda, cin Azərbaycanda, hal çağırdı Azərbaycanda, cin çıxartdı Azərbaycanda, cin girdi. Bunun olduğunu Avropada niyə yoxdur bu? Amerikada niyə yoxdur? Ha? Bir bu Azərbaycandadır belə geri zəkalılıq, biraz Türkiyədədir, biraz bu bizimkilər İranda çox daxı, biraz İranda, biraz ağzı Hindistana tərəf, Hindistana, biraz Ərəb ölkələrində, ağzı Hindistana, geri zəkalılıq. Niyə bu Belarusiyada yoxdur, niyə Ukraynada yoxdur, niyə Rusiya, qardaş bu niyə ancaq bu, elə ki bu gün başımızı döyüşdür, müsəlmançılığımızdan irəli gəldi. Nə oldu biz saflığımızdan irəli gəldi? Niyə bizim başımıza gəldi? Hamı cadugar axtarır. Get Liboy, Azərbaycanda Liboy cadugarın yanına get. Liboy baxıcının yanına get. Liboy ekstrasensin yanına get. Denən ki, bax, sənə nə deyirsən eləyirəm. 1000 euro demirsən, 1000 euro verirəm. Eləcən ayın axırına. Bir ay vaxt deysən, bir ay verirəm. İki ay vaxt deysən, iki ay verirəm. Mənə eləcəm, bax, bu qədər summa gəlsin. Bax, o maşını ala bilim. İmkanlarım var, onu almaq istəyirəm, o qızı, o maşını. İmkan. Xeyri yoxdur, qardaş. Heç nə eləyənməyəcəklər. Ancaq deyirəm, filan kəsi boşaltdırım. Filan kəsin evinə qan salım. Filan kəsi bədbəx eləyim. Bu şeytan əməli hər yerdə var. Yaxşılığa heç nə eləyən yoxdur. Ya... Yaxşılıq eləmək üçün Avropada nə ehtiyac var? Avropada nə ehtiyac var, qardaş? Avropa, amma Amerika, sivilizasiyalı ölkələr, Yaponiya, burada qanunlar, qaydalar elədir ki, nə adam şeytan axtarır, nə adam cin axtarır. Biraz birləşdirmə şeyi var Avropada. Kıfıla adları yazırlar, sevgililər adı yazırlar. Kıfılın içində qoyurlar, birləşdirirlər, asırlar nə bilim şeylərdən, körpülərdən. Körpülərdə o da bir də görsən 20 ton zad ağırlıq eləyir. Onu kəsirlər hamısını. Körpü yoxsa ağırlığa tab gətirəməyəcək. Kəsirlər sonra təzədən bir də başlayırlar qoymaq. Əzəm vətən, dəyərli soydaşlar. Özünə güvən. Nə o başı kəsik seyidlərdən, o geri zəkalılardan, nə o geri zəkalı, nə bilim o cəhalət ideologiyası var hansı ki, beş qardaş, qərib seyid, gerizi, filan şey, zəncir piri, nə bilim nə piri. Belə şeylərdən bizim ağzımız yanacaq həmişə. Belə şeylər
bu cadügar yanına git, onu elə bunu, belə şeylə bizi irəli aparmayacaq. Heç vaxt irəli aparmayacaq. Sənə heç vaxt xeyir verməyəcək. Bu anla kimsə cadulayacaqsan, o yandan bəlasını çəkəcəksən. Ömrü boyu bəlasını çəkəcəksən. Etmə. Etmə. Yəni, bax, bacarsan bir güclü adamdır. Denən, qardaş, bir sənə var. Eləyə bilərsən, baba, o maşına sahib olun. Baba, buna sahib olun. Eləyə bilərsən elə. Yoxsa nəyə lazım? Kimsə belini qırsan, kimsə neysə. İşin düz getmədi, sıradır fikirlərsən. Ay, o qardaşın arvadı mı mən dua elədi? Ay, bu gəlin mi mənə dua elədi? Bu mu mənə cadu əməl elədi? O mu mənə cadu əməl elədi? Dedi, qodu, dalda yemək, bir-birinin poxunu yemək, bir-birinin cadulamaq. Bu hamısı bizlərə xas olan şeylərdir. Vallahi bu hamısı işsizlikdən əmələ gələn şeylərdir. Bu insanlar Sovet hakimiyyətinin vaxtında niyə belə deyildi? Basırdılar kalxoza, savxoza, üzüm pambıq sahəsinə gələndə ağız açıq sus yatırdı ki. Ağız açıq sus yatırdı. Dəyərli dostlar, dəyərli həmvətənlərim. Almaniyada odur, bax, iş, ham, boş adam var ya burada gelsin bir-birinin dedikodusunu, qeybətini qırsın. Bax, Bakıda qeybət azdır. Binalarda azdır. Ağzı məhəllələrə gedəndə qeybət çoxalır. Ağzı rayona gedəndə, ağzı kəndlərə gedəndə daha çox qeybət çoxalır. Usab qeybət haradadır, bilirsiniz, ən çox qeybət Qarabağda. Orada ümumiyyətcə iş yox, zad yox. Orada mina girmə, bura mina girmə, ham evdə oturur. O qeybət. Beyinlərdən nələr gəlib keçir. Beyin almaq lazımdır, beyin. Nə ola bu? Yaxşı beyinlər bazarda satılardı. Elə bizim bəzi geri zəkalılar beyin alardı. Alo. Alo. Bəli. Salam, mələkim, axşamı xeyirli. Əleyküm əsalam, əleyküm əsalam. Buyurun. O palçılardan söhbət elədiniz. Mən də bir iki kəlmə demək istəyirəm. Buyurun. Deməli, mən kənd uşağıydım. Mənim xalam Bəkirdən idi. Əri böyük vəzifədə işləyirdi. Hə, bəli, bəli. Mənə dedi ki, mənim də 06'm var idi. Bir gün mənə dedi ki, mənim məqsəfa var Astaradan. Götün dalayaq. Mənə ora apar. Götün dalayaq. Hə, nəysə. Rəhmətə gedib. Rəhmətə yox, cəhənnəmə gedib o. Ondan da rəhmət sad olun. Deməli, nəysə, bu xalanı apardım ora. Xalanı apardın ora. Təkbir axadınlara bax oraya, xalam bəhkədəndir, mən də kasıb uşağım da. Xalam bəhkədəndir, onu bilirəm ki, əri vəzifədə işləyir. Onun da əri 3-4 dənə arba saxlayırmış. Xalam da deyirdi ki, bunu məndən, ərimdən bunları uzaqlaşdırmaq lazım. Obşum, ərinin, obşum, ərini dualatdırmaq istəyirdi ki, özündən başqa heç kimə mıxı durmasın, belə deyək də. Lord dedi. Evet. Evet. Deməli, Məhəmməd Safanın yanına girəndə ikimiz bir girdik. Elə Məhəmməd Safa görən kimi dedi ki, ərin sənə qoymur. Elə eləyəcəm ki, sənə qoyacaq, dayı başqasına qoymayacaq. 11 il söhbətidir, 11 il, 12 il söhbətidir. Yaxşı ki, yaxşı ki. Yaxşı ki, xalanı tək buraxmışsa, yoxsa Məhəmməd Səfa ilə özü taraz deyəcəkdi orada. Əl çəkdi, əl çəkdi, əl çəkdi. Amma dərinə girmədi, əl çəkdi. Hə, xalanı əl çəkdi, ha, eləmi? Əl çəkdi, amma dərinə girmədi. O müğənnini paçasının zadın arasında otuzdurdu, sən xalanı da otuzdurdu mu paçasının arasında? Yox, yox. O, mən var dedim də, dayı... Hə, uta, abır həyəl, abır həyəl. Deməli, nə isə, xalam ondan sonra birin doğdu. Birin doğdu. Bak, yenə. Səfanın yanına gedəndən sonra. Yenə. Əlindən bir dənə doğdu. Barışdı, yeri yaxşı oldu. Yenə şükür, yenə doğdu. Amma təəssüflər olsun. Hə. Əri bir dəfə nik etdi. Əli, bir dəfə nik etdi. Sən özə tanınmış adamdır, ya. Desən, deyərsən ki, hə, həqiqətən gedir. Onu öz aramıza mal atarsan, görək kimdir. Yaxşı mı? Oldu, sağ ol, qadın qalın, sağ ol. Kərəm Həsənovun zadı qohumları olacaq, amma dəyələmədən, neysə.
Görürsün ha, bunların hamısını tut götünü kayırmak lazım. Bak, o cadıgarlar var. Hamısını tut götünü kayırmak lazım. O dinçiler, din dostlar, nə mollalar, ha, bu cehalet, bu zihniyetten uzak olmak lazım. Bak, Almanlar, Gürcüler, Almanlar, başkaları ağ günə çıkanlar ne yol gedirlərse, ailə nizamını, devlet nizamını necə qururlarsa, bax biz de o istiqamətdə getməliyik ağ günə çıxmaq üçün. Yoxsa bu cici şeyləri başını buralım. Biri qız evləndirir, bağlatdırır, biri açır boşatdırır, biri nə bilim başına daş saldırmaq istəyir. Ən inan Allaha, and olsun Allaha ki, mən yarada bir bu söhbətə vurğulayıram, bu söhbətə gəldim. Azərbaycanın ən böyük cadugarı, ən böyük cadugarı kimdir? Yaza bilərsin. İlham Əliyev ailəsi. Ən böyük cadugarı İlham Əliyev ailəsidir Azərbaycanın. Biləsiniz dostlar, biləsiniz. Mehriban Əliyeva milyardlar tökürdü cadüya. Hələ Leylası, hələ o birisi, bu birisi. İnanın Allaha, dəhşətli pullar. Deməli, Ukraynadan gözəl xəbərlər var. Mərhaba, qardaş, yayının çox donuyor. Türkiyədən də mənə çıxırlar, yayın çox. Yaxşı, bugün sabahdan proqramla çıxarıq, evi yox. Zəki dayıyla çıxarıq, proqramla çıxarıq, evi yox. Evi yox. Sağ olun, salamat qalın, dostlar. Möhkəm olun, hər şey gözəl olacaq. Sabahdan proqramla çıxacağım, yəqin ki, donmayacaq. Deməli, burada proqramla çıxanda... Çıxmayanda çox təsir edirlər. O gün heç qoymadılar danışmağa efirdə. Sabahdan evi yox, proqramla çıxarır, üstəlik başqa müəyyən işlər görərik. Sağ olun, salamat qalın, var olun. İnşallah Allah bizimlədir. Allah yolumuzu açıq eləsin. Sağ olun.